Yəni yenə qalan deyəndə əlavə eləyə bilər ancaq o sıraya. Bəli, sonradan oyuna daxil olub oyun taleyini dəyişə bilsin. Yəni Zirə komandasının ancaq bu il həqiqətən də öz istər peşəkarlığı ilə, istər elə təcrübəsi ilə oyunlara rəng qatan futbolçulardan biri Cavid Hüseynovdur. Məsələn, ötən maça doğru verişlərindən birində Adil Şükürov bizim qonağımızdı. O bildirdi ki, hazırda Cavid Hüseynovun əsas Zirədə gətirilməsinin məqsədi ondan ibarət ki, komandada o kapitan və o futbolçuların necə deyil, ruh verə komanda bilən bir oyunçu lazımdır. Bəli, həmin funksiyaları Cavid tam yerinə yetirir. Qasimov üçün əlbəttə, yəni Cavidə nəinki, yəni Zirədə bütün komandalarda ehtiyac var, yəni elə bir oyuncu hazırdır. Bəli, Azərbaycan Premier Liqasında həqiqətən də öz oyunu ilə və öz kapitanlığı ilə necə deyirlər, və formasını heç yaxşı futbolçulardan biri hesabı. Tigruca bugünkü qarşılaşmada əsas heyətdə öz mövqeyini alacaq. Yəqin ki, ötən turda vurduğu o qeyri-qanuni qolu necə deyirlər qarşısında yumağa çalışacaq. Diqqətlər üzərində idi, görək bu oyunda nə ilə yadda qalacaq. Qarabağ komandasında bəs Sevilla ilə maçdakı psixoloji təsir davam edə bilərmi yəni futbolçularda? Yəni bu futbolçular əlbəttə Qarabağ futbolçuları yəni peşəkarlığına heç bir söz ola bilməz, amma yəni psixoloji təsir elə bir şeydir ki, yəni böyük komandalarda belə yəni biz bunu görmüşük, böyük beşlik klublarında biz bunu görürük ki, yəni Çempionlar Liqasında məğlub olduqları və yaxud UEFA Avropa Liqasında məğlub olduqları oyunun yəni 3-4 gün sonrasında, yəni əsas liqada öz oyunlarında bu öz sözünü demiş olur. Amma Qarabağda yəni bu nə dərəcə özünü göstərə biləcək, əlbəttə bu barədə nə isə dəqiq demək çox çətindir, amma yenə də yəni Sevilla ilə məğlubiyyət hardasa məncə öz təsirini göstərə bilər bu oyunda. Əlbəttə Zirənin sadəcə olaraq indiki heyəti buna nə qədər yəni şans verə bilər, o da yəni böyük suallar yaradır bizə. Bəli. Mikel bu maçda da ehtiyat oyunçuları skamyasında, daha doğrusu bu maçda, yəni əvvəlki məsələn Sevilla ilə qarşılaşmada oynayırdı. Bu futbolçudan Qarabağ azarkeşləri son oyunlarda xüsusən də çox narazıdırlar. İstər məsələn təsifat mərhələsinin oyunlarında olsun, istərsə də elə Sevilla ilə qarşılaşmada əvvəlki Mikeli görmür. Sanki formasını itirib, yəni ötürməkdən formasından, öz formasından deyil. Bu da yəni futbolçunun bir müddət həmzədəli olduğunu qeyd eləsək. Yəni amma yəni Mitchell elə bir oyunçudur ki, yəni gözlənilməz bir vəziyyətdə elə bir gol vura bilər ki, yəni tam bizi yəni təəccübləndirə bilər. Məncə Mitchell-dən çox Qarabağda hazırda əsas yəni problemlərdən biri də yarım müdafiənin mərkəzidir ki, tam dəqiq bir oyunçu yoxdur hazırda. Çünki yəni hər oyun dəyişilir yarım müdafiənin mərkəzində. Yəni Qarabağın oyun sistemi elədir ki, məhz o təməl prinsiplər yarım müdafiədə cərəyan edir. Məsələn, yəni ora nə qədər güclü olsa, Qurban Qurbanın əsas, yəni mən sistemi ilə maraqlanmışam, əsas diqqət etdiyim məsələlərdən biri o yarım müdafiədir. Və orada əgər daha çox biz Danikin tamamı görürük. Oynasa, Almeida da ona, məsəl üçün, Qara Qarayev düzdür mövsümün əvvəlindən o ötən mövsüm ki, zəif çıxışa sanki arxada qoyub və yavaş-yavaş qrafikini yüksəltməkdədir. Artıq formasını toparlaya bilib. O da yavaş-yavaş nəzərlər əsas heyətə düşməyə çalışacaq qarşıdakı maçlarda, istər Azərbaycan Premier Liqasında olsun, istərsə də elə UEFA Avropa Liqasında. Bugünkü qarşılaşmada əsas söz sahibi Rauf Cabbarov olacaq. Təbii ki, əsas istəyimiz ondan ibarət ki, bu maçda hakimlərin verdiyi qərarlar deyil. Əsas qollar, futbolçuların əsas mövqeləri, etdikləri ön planda olsun. Rauf Cabbarov bu mövsüm yalnız bir qarşılaşmanı idarə edib, ilk turda. Bəli. Qəbələ-Sumqayıt maçında idarə etmişdi və kifayət qədər də çoxlu sayda kartlarını əl atmışdı. Qırmızı vərəqə göstərmişdi Asif Məmmədova qəbələ komandasına, eyni zamanda 8 sarı vərəqə göstərilmişdi həmin oyunda. Görək, ən azından ümid eləyək, bugünkü görüşdə sarı vərəqələrin sayı az olar, daha çox maraqlı oyunu biz şahid olarıq. Əlbəttə, yəni bizim də istəyimiz budur. Təbii ki, əsas istəyimiz odur ki, maraqlı oyunun şahidi olaq. İsmail İbrahimli barədə də qısaca danışsaq, bu futbolçunun da təbii ki, əsas istəyi bizi təcrübləndirir bu mövzu. Məncə, yəni futbolçunun əsas istəyi, yəni istənilən bir futbolçunun istəyi qol vurmaqdır, o bir kənara. Ancaq əsas bu dəqiqə onun beynində olan məsələlərdən biri bir gənc futbolçu kimi Azərbaycan Premier Liqasının maksimum özünü göstərmək və Mahir Əmrəli kimi artıq Avropa oyunlarında da çıxış etməyə başlamaq. Düzdür, Sevilla ilə qarşılaşmada sonradan oyuna daxil oldu. Ancaq istənilən bir halda, yəni hər şey artıq həll olmuşdu deyə Qurban Qurbanov İsmail İbrahimli meydana çıxardı. Yəni İsmailin bu mövsüm səhv eləmirəmsə Qarabağda ən çox qol vuran da oyunçudur. Yəni İsmailin üç qol vurur. Bütün bunlar yəni onu göstərir ki, İsmail İbrahimli bəlkə də son 3-4 ildə Azərbaycan futbolunda ən böyük tapıntılardan biridir. Yəni bunu tam əminliklə mən deyə bilərəm. Yəni oyunçunun göstərdiyi oyun
Yəni tamamilə hər oyun artırır bu oyunçu. Hər oyun vurduğu qollar, baxımlı qolları vurur ən azından. Yəni bir var qapıçıya təpədək qalıb qol vurasan, bir də var yəni baxımlı qol imza atarsan ki, hücumlarda fəal iştirak eləyir. Və sürətli oyunçusu kifayət qədər. Hətta mən deyərdim Azərbaycan futbolunda son illər belə oyunçuları biz görmürdük. Yəni bəli, belə gənc oyunçuları yəni görmürdük. Bu baxımdan İsmailı mən böyük tapında sayıram indiki vəziyyətdə futbolumuzda. Mahir Əmrəli də Azərbaycan çempionatında bir neçə mövsümdür ki, öz sözünü deyən Mahir Əmrəli də bugünkü qarşılaşmanı buraxacaq. Saat 19:00-dan etibarən start götürəcək Zirək Qarabağ qarşılaşması. SBC Sport kanalı vasitəsilə canlı yayımlanacaq. Şərtdə Elnur Məmmədli olacaq. Eyni zamanda flash müsahibələrdə də Emin ağa ona yardım edəcək. Çox təşəkkürümü bildirəm Mustafa Kemal sənə. Gələn verişlərdə necə deyirlər, yenidən görüşmə ümidilə. Əziz tamaşaçılar, SBC Sport izləməkdə davam edin.
Baxdınız xeyr hörmətli tamaşaçılar, CBC Sport zirədən sizi salamlayır. Azərbaycan çempionatında 5-ci tur və 5-ci turun son oyunudur artıq. Tura bugün yekun vurulacaq, zirə Qarabağla qarşılaşır. Çempionatın lideri Ağdam klubuna qəbul edir zirə və tribunalardakı azarkeşləri görürsünüz. Böyük ehtimalla legionerlərin ailə üzvləridir. Hər iki klubda olan legionerlərin ailə üzvləri oyunu izləyir və baxmayaraq ki, oyun Zirəyə də müəyyən mənada Bakının əyaləti demək olar. Çünki paytaxtdan xeyli aralıda yerləşir bu qəsəbə. Baxmayaraq ki, bəli, mərkəzdə deyil, amma yenə də tribunalarda xeyli az sayda azarkeş görmək mümkündür. Yurçeviç də bu oyundadır. Milli komandamızın baş məşqçisi ekranlarınıza gəlir və xatırladım turun digər oyunlarına nəticələrini. Sumqayıt Sabahı gözləmədən 1-0 hesabı ilə məğlub etdi. Sabah artıq turnir cədvəlində sonuncu yeri tutur. Aşkar autsayderdir 2 xalla. Və sabahın baş məşqçisi Elşad Əhmədov bildiyiniz kimi istifaya göndərilmişdi və müvəqqəti olaraq əvəzedici heyətin baş məşqçisi komandanı oyuna çıxarmışdı. Digər görüşlərə gəlincə, Səbail Qəbələ qarşılaşması bir-bir hesabı ilə başa çatdı. Qəbələ artıq 4-cü xalını qazana bildi. Nefçi keçdi oyununda isə dünən keçirildi həmin oyun. Baksel arenada Nefçi əvvəlcə çox zəif təsir bağışladı keçdi qarşısında. Azıqda qaldı Donald geriyə. Qarabağ məhz sabiq futbolçusu qırmızı vərəq alaraq meydandan uzaqlaşdırıldı. Ondan sonra Nefçi artıq daha yaxşı oynamağa başladı və zirə keçdi daha doğrusu azıqda qalan Nefçinin qapısına yol tapa bilmədi və əmin oyunda hesab açılmadı. İndi isə biz Zirək Qarabağ qarşılaşmasındayıq. Qurban Qurbanov ekranlarınıza gəlir. Komandan baş məşqçisi Elçin Rəhmanov, onun köməkçisi və Qarabağ təbii ki, həftə ortasında UEFA Avropa Ligasında cümə axşamı ötən həftənin ortasında oyun keçirdi və Tofiq Bəhram adına Respublika stadionunda Qarabağ Sevilyə 0-3 hesabı ilə uduzdu. Sevilyə yeri yəmişə dünən. La Liga'da Real Madrid'də Ramon Sanchez Pizjuan stadionunda 0-1 hesabı ilə məğlub oldu öz meydanında. Artıq İspanya La Ligasının lideri deyil Sevilla. Rəşad Sadıqov, Cavid Hüseynov, hər iki komandanın kapitanları və Azərbaycan futbolunda kifayət qədər çəkisi olan iki futbolcu. Ekranlarınıza gəlir. Cavid Hüseynov hələ də milli komandamıza cəlb olunur, dəvət olunur. Rəşad Hüseynov isə artıq milli karyerasını başa vurub, amma Qarabağda kapitan sarıqsını daşıyır. Bu gün start heyətindədir Rəşad Sadıqov. Oyunun baş hakimi Rauf Cabbarovdur və onun işarəsindən sonra indi komandalar Zirə İdman kompleksinin meydanına tərəf addımlayacaqlar, meydanın mərkəzinə tərəf. Qarabağ cari çempionatda 4 oyunun hamısında qələbə qazanıb. 4 oyundan sonra 100% nəticəyə malikdir. 12 xalla 1-ci yerdədir Qarabağ. Zirəyə gəlincə Zirə 4 oyundan sonra 7 xal toplayıb. 2 qələbə qazanıb Samir Abbasovun komandası. 1-i keçirib və 2 dəfə məğlub olub. Zirə hazırda turnir cədvəlində 3-cü yeri tutur. Qarabağ 12 xalla liderdir. Səbal 10 xalla malikdir. Zirənin 7 xalı var və keçdə də artıq 7 xal toplayıb. Keçdə də Zirə ilə birgə 3-cü, 4-cü yerləri bölüşürlər. Sumqayıtın 6 xalı var. Nefçi bu çempionatı da çox uğursuz start verib. Roberto Bordinin komandası hazırda cəmi 5 xal toplayıb və 6-cı yeri tutur. 5 oyunun birində qələbə qazanıb Nefçi. Keçəcəsi var və 2 məlubəti var. Beləlik, hər iki komandan futbolçuları və oyunu idarə edəcək hakimlər briqadası üzvləri meydan mərkəzə tərəf gəlirlər. Turnir cədvəli barədə danışırdıq bir qədər əvvəl. Qəbələ 4 xalla 7-ci pillədə və sonuncu 8-ci yerdə isə Sabahdır. Sabahın cəmi 2 xalı var. Asmir Begoviç qoruyur qapını yerə də Qarabağda əsas qapçıdır həm UEFA Avropa Ligasında o qapıdaydı həm indi eləcə də çempionatda bundan əvvəl Qarabağın keçirdiyi Nefçi ilə maçda da Asmir Begoviç Ağdam klubunun
kapısını koruyordu. Bilecik komandalar heyeti biz meydan sahipleri Zire'den başlıyor. Kapıda Boyan Zogovic'tir. 14 Bəxtiyar Əsənlizade 7 Cavit Hüseynov 4 Elvin Camalov 10 Elvin Məmmədov 18 Julio Cesar Rodriguez 48 Şafik Tigruca 25 Miloš Bakrač 5 Anastasios Papazoğlu və 6 Alvaro Ampuero və 99 Rafael Məhrəmli. Komandan baş məşqçisi Samir Abbasovdur. Oyun idarə edən hakimlər briqadası görüşür. Baş hakimi Rauf Cabbarovdur. Ona yaxud hakimləri Müslüm Əliyevlə Nahid Əliyev kömək edəcəklər. 4-cü hakim Səbuhi Bayramovdur. Bugünkü qarşılaşmalar və Qarabağ heyəti. Qapıda Əsmir Begoviç, 2 Qara Qarayev, 14 komandan kapitanı Rəşad Sadıb, 20 Richard Almeida. 55 Bədavi Hüseynov, 30 Abbas Hüseynov, 17 Abdullah Zubir, 9 Kaymer Romero, 99 Magaye Geye, 23 Faysal Araras və 18 İsmail İbrahimli. Qarabağın bu mövsüm ən sarı futbolçusu 3 qol hazırda. Bombardirlər yarışına başlığı edən İsmail İbrahimli. Limiter uyğun gələn futbolçudur, yaşı limitə düşür və bu start heyətində meydana çıxıb bu futbolçu. Samir Abbasov ekranlarınıza gəlir. Elvin Məmmədov və Julio Cesar Rodriguez qeyd edim ki, Zirənin heyətində kifayət qədər çox itkilər var və ümumiyyətlə oyundan əvvəl biz Zirənin mətbuat katibi ilə də söhbətləşmək imkanımız oldu və o da qeyd etdi ki, yarı zarafat yarı ciddi, yəni 11 nəfəri çox çətin ilə düzəldi baş məşqçi bu oyuna, yəni belə bir çətin durumdadır hazırda Zirən. Skarlataki zədəlidir, yoxdur. Ümumiyyətlə, heyətlə bağlı ciddi problemlər var komandanı. Bir qədər sonra reportajımızın gelişində bu haqda sizə məlumat verəcəm. Oyundan kənar vəziyyət, Magai Geyev offside-daydı və Papazoğlu topu oyuna daxil edəcək. Papazoğlu bundan əvvəlki görüşləri elə də yaxşı təsir bağışlamıyor. Bana Stasios Papazoğlu hətta maçların birində səhv etməmsə elə bu stadionda sabahla oynaydı. Samir Abbasov görüşün gelişində Papazoğlu'nu əvəzlədi. Məhz müdafiədə yol verdiyi səhvlərə görə, inamsız oyuna görə. Amma bugün artıq məcburiyyətdən bəlkə də Papazoğlu start heyətində meydana çıxıb. Şəfik Tigruca sağcağı irəliyir. Almeyda onun qarşısını kəsməyə çalışırdı. Tigruca topu Camalova ötürdü. Elvin Məmmədov geri oynuyor. Bəxtiyar Əsənlizadə topu solcuna ötürdü. Və qayda pozulur. Bəxtiyar Əsənlizadə. Rafael Məhrəmli. Rafael mərkəzdə oynadı. Rafael Məhrəmli keşdə də bir müddət oynadı. Əsas heyətə düşürdü. Sonradan Qarabağa gəldi və indi Qarabağdan məhz Rafael Məhrəmli Zirəyə gəlib bu gənc futbolçu. Rafael Məhrəmli 21 yaşlardan ibarət milli komandamızın da üzvüdür. Elvin Camalov topa nəzarət edir. Oysa mövsümün əvvəlində kifayət qədər yaxşı müqavilə şərtləri ilə Qəbələdən Zirəyə transfer olundu. Eləcə də Cavit Hüseynov. Ümumiyyətlə, Cavit Hüseynov hazırda Zirənin ən ödənişli futbolçusu sayılır. Zubir geri ötürdü topu. Faysal Araras bugün start heyətində meydana çıxa bilib. Ailton ehtiyatdadır. Ailton Silva ümumiyyətlə Faysal Araras haqqında kifayət qədər müsbət fikirlər səsləndirir. Mütəxəssislər sadəcə əlbəttə həmin mövqədə Ailton da transfer edib. Qarabağ və Ailton daha çox oynayır UEFA Avropa Ligasında. Dərəcədə çempionatda ona görə də Faysal Araras bir qədər heyəti düşməndə çətinlik çəkir Qarabağ komandasında. Bədavi irəliyə doğru ötürmə verdi. Qarabağın hücumu təhlükəli alınma bilər. Geyə topu irəli göndərmək istəyir. Alınmadı Cavit Hüseynov. Top ələ keçirir. Alvaro Puero yerdə qalır. Almeyda. Almeyda bu günlərdə Qarabağla belə deyək yeni müqavilə bağladı. Çünki Almeyda bildiyiniz kimi Astana'nın futbolçusu idi. Qarabağda icarə əsasında çıxış edirdi. Ancaq Qazaxıstan komandası ilə olan müqaviləsini pozdu Richard Almeyda və artıq
Ağdam klubu ilə yeni müqavirə bağlayıb və Richard Almeyda Qarabağın belə deyək tam hüquqlu futbolçusudur. Bədavi Hüseynov uzun ötürmək irəliyə doğru geyir istiqamətlə. Bakayı geyir, sağcaqlı oynadı. Qarabağın hücumu təhlükəli alına bilər. Top qapı qarşısında ötürülür. Zubir topa çatacağım amma yox. Abdullah Zubir, Xaymer Romero ötürməsinə çatmır və top meydana çıxır. Xaymer Romero Qarabağın ən yaxşı transferlərindən biri sayılır. Bu mövsüm İspaniyalı futbolçu və Sevilla ilə oyundan öncə də İspaniyalı həmkarlarımız, həm Markadan, həm də Aslan olan həmkarlarımız bu futbolçu ilə də müsahibə almışlar, söhbətləşmişlər və orada bir maraqlı bir fikir var idi ki, Qarabağın hazırki şəraiti, Qarabağın bazası, stadionu, məşq meydançaları belə deyək, heç də orta səviyyəli İspaniya klublarından geri qaymalı. Xaymer Romero sağa təcəl meydançası daxil olur, onun ötürməsi Bakayı G. Qapıya doğru zərbə olacağımı G. Amma top qapıda aralı keçir. Görüşün 5-ci dəqiqəsində çox yaxşı imkan əldə etdi. Qarabağ Zubir ötürmə gözləyirdi bəlkə də. Bakayı G-dən o dərbə işli mövqədə idi. Xaymer Romero çox gözəl kombinasiya təşkil etdi Qarabağın. Epsodun təkrarını izləyirik. Xaymer Romero sağa çantar. Sürətli cəlb meydançasına daxil oldu, onun ötürməsi və əla burada keçir müdafiəçini. Qapıya doğru zərbə indirir Maqayegeyə, amma Qarabağın hücumçusu çərçivəyə düşə bilmədi. Almeyda ilk dəqiqələrdən təbii ki, Qarabağın üstünlüyü var zirə. Müdafiədə oturub. Və təbii ki, Samir Abbasovun da görünür tapşırıq belə olub ki, zirə. Daha çox əks hücumlar üzərində oyunu qurmalıdır. Çünki Qarabağa qarşı hazırda açıq oyun aparmaq, açıq futbol oynamaq heç bir mümkün deyil. Zubir topladı. Rəras onun ötürməsi, amma dəqiqə alamır ötürmə və indi əks hücum imkanı var. Elvin Məmmədov topu elə keçirdi. Almeyda qaydanı pozub Almeyda. Richard Almeyda qaydanı pozmuşdu. Elvin Məmmədovla mübarizədə. Almeyda bildirir ki, qəsdən etməmişdi bu hərəkəti, topu oynamaq istəyirdi. Baxırıq təkrarı, bəli. Qayda pozuntusu var idi, amma sarı vərəqəli episod deyildi. Yəni, burada açı-aşkar topu oynamaq cəhdi var idi. Richard Almeyda, milli komandamızın futbolcusu. Bakraç geri oynadı. Boyan Zogovic, Boyan Zogovic. O da, mən deyərdim ki, zirən heç də ən yaxşı transferlərindən biri deyil bu qapçı və hətta bir ara Orxan Sadıqlı onun əvəzində əsas heyətdə yer alırdı. İndi yenidən Samir Abbasov boyansa Zogovicə şans verib və görək bu yunu özünü necə göstərəcək. Bu dəfə Almeyda artıq Cavid Hüseynovla mübarizədə qaydan pozur. Bir qədər əvvəl məlumat verdim, Skarlatta ki, oynamır bu oyun komandasına kömək edə bilmirizə də səbəbini, həmçin Nicat Süleymanov daha bir gənc oyuncusu zirənin, o da Qarabağa qarşı meydanda yoxdur. İlkin Muradov zədəlidir. Və Qigasvaniyə də zədəsi var. Manaldı ki, Sonny Nord bu ehtiyat oyuncusu az qaymasındadır. Bir çox oyunlarda, məsələ ilə sabahla bu stadionda keçirilən görüşdə Sonny Nord ilk dəqiqələrdə meydandaydı. Bu dəfə isə Samir Abbasov onu ehtiyatda saxlamağın məqsədə uyğun sayıb. Qaraqarayev Almeyda ötürmə verdi. Almeyda solcantı Reras topu qəbul edir. Faysal Reras, Zubir, Abdullah Zubir Qaraqarayev ilə oynadı. Qarabaşını qaldırıb baxır, yaxında olan İsmail İbrahimli ötürmə verir. İsmail İbrahimli ələ ki, topa nəzarət edir. Və indi Qaray adi vəziyyətdə topu itirir Cavid Hüseynov. Amma Cavid də topu saxlaya bilmədi. Tək idəm deyir əldə onun üçün. Çox çətin idi burada. Topa nəzarət etmək. Bakayı topu Abdullah Zubir ötürdü. Zubir gəlməkdən çəsində da oyundan kənar vəziyyət var idi. Abdullah Zubir oyundan kənar vəziyyətdə idi. Yan xəda hakiminin bayrağı havaya qalxır. Baxaq təkrara.
ötürmə alındı. Abdullah Zübir azacıq oyundan kənar vəziyyətdədir. Cavid Hüseynovun ötürməsi Tigruca. Sinəsi də topu saxladı Tigruca. İrəl ötürmə verir Julio Cesar Rodriguez yerindən Tigruca. Amma digər cinaha ötürmə dəqiq alıb. Rafael Məhrəmli bu topa çata bilməzdi. Bulma belə top. Zirə futbolcularına Elvinin qapı qarşısına ötürməsi. Bədavi Hüseynov topu cər meydançasından uzaqlaşdırdı. Elvin Məmmədov. Rafael Məhrəmli yerlə ötürmə qapı qarşısına. Mağrab. Zərbə vurmağa imkan tapmadı. Şəfiq Tigruca. Begoviç. Asmir Begoviç. Dumanlı Albion karyerasından sonra Azərbaycanda Qarabağda karyerasını davam etdirir və bugün Begoviç həyatında ilk dəfə Zirəni görür. Zirə ilə tanış olur bu məşhur qapçı. Rəşad Sarıf Qarabağın hücumunu qurur. Sol cinaha ötürməsi onun, amma Bakraç topu geri qaytardı. Miloš Bakraç. Və yenidən Asmir Begoviç də top. Asmir Begoviç Defçi ilə maçda çox inamlı təsir bağışladı. Əla oynayırdı həmin oyunda. Düzdür. Sevilla ilə qarşılaşmada Chicharito'nun cərimə zərbəsindən vurdu, topu çıxara bilmədi. Daha iki gol buraxdı. Əlbəttə buna görə Asmir Begoviç əslində kramaq olmaz. Çünki ümumilikdə Sevilla həmin oyunda Qarabağdan güclü idi. Chicharito isə artıq 5-ci dəfədir ki, karyerasında Begoviçi məyus edirdi. O həm Meksika milli komandasının heyətində Bosniya ilə yoldaşlıq oynadı fərqlənib. Begoviçin qapısına yol tapıb, eləcə də İngiltərə Premier Ligasında da bir neçə dəfə Asmir Begoviçə qol vura bilib. Yaxətdə Miloš Bakraç topu oyuna daxil edir. Və auto atışını düzgün yerinə yetirmədi Miloš Bakraç. Ona görə də bu dəfə Qarabağ futbolçuları topu oyuna daxil edəcəklər. Ötən turda Zirən səfərdə Sumqayıtı 2-1 hesabı ilə çətinliklə məlum etdi. Qarabağ isə qeyd etdiyimiz kimi Neftçidən üstün oldu. 2-0 hesabı ilə Qarabağ Neftçi üzərində qələbə qazandı Tofiq Bəhramov adına Respublika stadionunda. Zubir. Cəmalov və top kimlə meydan tərk edir? Top Qarabağ futbolçusuna meydan tərk etmişdir. Alfı Cabbarov bildirir. Amma buna qədər qayda pozuntusu var idi. Ona görə də Miloš Bakraç topu oyuna daxil etməli. Baxırıq burada. Bəli, Zubir Elvin Cəmalov itələdi və hakim qayda pozuntusu qeydə aldı. Cavid Hüseynov. Cavid top itirir. Abdullah Zubir top ələ keçirdi. Zubir sürət yığır. Zubirin ötürməsi. Maqaya geyir. Qapçı Leşbəz qor və qol. Qarabağ hesab açır. Maqaya geyir. Çox adi belə deyək. Kombinasiya müdafiədə səhv və Maqaya geyir topu. Boyan Zogovic'in qorudu. Qapıdan keçirir. Oyunun 12-ci dəqiqəsində 1-0. Maqaya geyir fərqlənir. Hər şey Cavid Hüseynovun əlbəttə topu itirməsindən başladı. Rejidorumuz bizə nahaq yerə indi təsadüfə daha doğrusu Cavid Hüseynovu göstərmir. Bəli, onun topu itirməsindən sonra Qarabağ əks hücum təşkil etdi və Maqayı geyə topu Boyan Zogovicin qapısından keçirir. Bir də epizodun təkrarı zirvə burada ümumiyyətlə müdafiə xətti haradadır Papazoğlu. Burada tamamilə əks mövqeyə və yaxın küncə qapçı Lözbəyüz qalan Maqaya geyir. Topu yaxın ikinci göndərir. Zubirin də əla ötürməsini qeyd etmək lazımdır. 1-0. Qarabağ hesabı açır. Zirədə Abdullah Zubir topladı. Zubir irəliyə doğru oynadı İsmail İbrahimli. Xəmər Omerov. Richard Almeida. Rəşad Sadıqov. Və bu Maqayı Yeyinin Azərbaycan çempionatında ikinci qol olur. O ikinci turda Qəbələ ilə maçda da fərqlənmişdi. Komandanın ən sərəs futbolçusu isə İsmail İbrahimlidir. Xaymar Romero cəl meydançasındadır. Xaymar Romero. Romero topu saxlayır elə ki, geri oynadı. Qapı qarşısı ötürmə. Maqayı Yeyin amma başlı zərbə alındı. Almeida başı tutdu Maqayı Geyinin bu baş zərbəsindən sonra.
Baxmayaraq gələn Maqaya gəyə Azərbaycana gələndən sonra bir xeyli ağırlayıb, bir xeyli çəkisini atıb, amma yenə də hiss olunur ki, ağırlıq qalır Maqaya gəyədə, yəqin ki, tədricə ideal formaya çəkəcək bu ucumçu. Baxırıq təkrara, Xəmər Omerov geri ötürməsi, qapı qarşısı ötürmə yox. Burada əlverişli vəziyyətdə əlbəttə ki, belə başla qapıya zərbə indirməz. Üçəd Almeyda ona görə başlı tutmuşdu. Bəxtiyar Həsənizadə təhlükəli oynayır. Qaydanı pozur və Şifahi xəbərdarlıq edir Rafiq Cabbarov. Bəxtiyar Həsənizadəyə. Və ilk dəyişiklik nə baş verdi? İlk dəyişiklik. Zədənilən futbolçu var. Zirənin heyətində onsuz da zədənilən oyuncuları az deyildi bir tərəfdən də. Miloš Bakrač axsayaraq əzələsini dartır və meydanı tərk edir. Ona vəzən Tellur Mütəllibov 88 nömrəli futbolçu daxil olur 15-ci dəqiqədə meydana və belə erkən əvəzləmə. Bir qədər də işləri çətinləşir. Samir Abbasovun təbii ki, bu dəyişiklikdən sonra artıq oyun planında, taktiki planda müəyyən dəyişikliklər baş verir. Əsmir Bəqəviç. Bədəvi Hüseynov. Topu ilə vurmaq istəyirdi, amma top meydandan çıxır. Ümumiyyətlə, top stadionun damına tərəf getdi. Maqayi. Maqayi. Yaxşı saxlaya bildi topu. Sağca ötürmə verdi Xaymar Romero və Zubir boş mövqədədir. Zubir qapçılı üzbəz qor. Zubir, Zubir və bu Əsəl Gəvik. Təkər zərbə Faysal Rəraz qapıya düşə bilmədi. Zubir ilk zətdən məncə topu qapıya vurmalı idi. Aldanışı hərəkətlərə burada ehtiyac yox idi. Abdullah Zubir sanki Boyan Zogoviçi belə deyək ki, yerə yıxıb sonra boş qapıya zərbə vurmaq istəyirdi, amma alınmadı və baxırıq təkərə. Çox gözəl kombinasiyada ikisi hücumla tutdu Qarabağ zirəni. Xaymar Romero və Boyan Zogoviç 100% epizodda komandasını 100% qoldan xilas edir. Allahca hərəkətdənsə birinci ilk zətdən elə gəlir ki, Boyan Zogoviç qapıya zərbə indirsəydi. Üzr istəyirəm, Abdullah Zubir qapıya zərbə indirsəydi, Boyan Zogoviç bu topu çıxara bilməyəcəkdi. Cavit Hüseynov, Camalov, Papazoğlu, Alvaro Apuero, Cavit Hüseynov. Maqayi topu komandasına kazandırır. Richard Almeyda, Almeyda, Almeyda'nın zərbəsi Zogoviç. Boyan Zogoviç yaxşı oynadı bu epizodda və Almeydanda zərbəsini qeyd etmək lazımdır. Oyunun 17-ci dəqiqəsi Qarabağ daha bir təhlükəli vəziyyət yaradır Zirənin qapısı qarşısında. Bir daha baxırıq epizodun təkrarına. Və üçdən zərbə olacaq. İsmail İbrahimli yerlə oynadı. Xaymar Romero yenidən İsmail İbrahimli cərməkdən çatsa topu ötürür. Xulio Cesar Rodriguez topu çıxartdı. Daha doğrusu Şafiq Dugruca topu Xulio Cesar Rodriguez ötürdü. Orada isə Bədavi Hüseynov və ilk sarı vərəqə bu oyunda yaşın 18-ci dəqiqəsində rəqibin sürətli hücumuna qarşısını aldığı üçün. Bədavi Hüseynova sarı vərəqə göstərilir. Baxırıq, epizodun təkana tup çəkdi aşağıya Xulio Cesar Rodriguez-i. Bəxtiyar Həsənizadə geri oynadı. Boyan Zogoviç 18-ci dəqiqədir Zirədə. Zirə Qarabağ qarşılaşmasında hesab 1-0 qonaqların xeyrinədir. Xulio Cesar Rodriguez. Xulio Cesar geri oynadı Tigruca. Cavid Hüseynov. Bəxtiyar Həsənizadə yenidən Cavidə qaytarır topu. Cavid hara, hara kimi oynadı. Tigruca əmin mövqədə deyildi və Zirə yenə də topu itirir. Bədavi Hüseynov. Rəşad Sadıq. Bədavi Hüseynov. Zədəsini sağaldıb yenidən
meydanlara qayıtması əlbəttə ki, Qarabağ müdafiə xəttini xeyli gücləndirmiş oldu. UEFA Avropa Liqası maçlarında da təbii ki, Bədavi Hüseynov Qarabağa çox kömək ola bilər. Telur Mütəllibov topladı. Bədavi. Rəşad Sadıqov. Qara Qarayev topu nəzarət edir. Qara Rəşadla oynadı. Bədavi Hüseynov. Qarabağ yenidən çox məharətlə topu saxlayır. Maqaya geyib. Sağcın, Zubiri yaxşı gördü, Faysal Rəras var, bir qədər də cinahda, həmin istiqamət ötürmə, Rəras topu qəbul edir, sol canlı daha doğrusu, Rəras topladı. İsmail İbrahimli, Almeyda, Rəras, İsmail İbrahimli, Qara Qarayev. Bədavi Hüseynov. Abdullah Zubir. Mərkəzə tərəf gəlir. Abdullah Zubir. Hələ ki topu saxlayır ayağında. Zubir. Geri oynadı. Almeyda. Xaymer Romero. Xaymer. Hələ ki topladı. Xaymer Romero. Qara Qarayev. Rəşad Sadıqov. Rəşad. Topla gedir hələ ki özü, Rəşad zərbə vurmadı və qayda bozulmayıb top itirir Rəşad Sadıqov, amma zirə də ücuma çıxa bilmir. Yedən Qarabağ topu nəzarət etməyə başlayır. Bədavi Hüseynov. Rəşad Sadıqov. Rəqib üzərinə gəlməsi gözləyir Rəşad Sadıqov. Topu meydana çıxarır. Nə baş verib indi? Şafiq Tigruca iafətən topu rəqibə qaytardı. Açığı mən də başa düşmədim burada nə baş vermişdi. Hər halda oyun davam edir. İrəliyə doğru ötürmə, Maqayev geyin istiqamətinə və Papazoğlu topu meydana çıxartdı. Abbas Hüseynov avtatışını yerinə yetirəcək. Maqayev geyin, İsmail İbrahimli. Xaymer Romero. Xaymer, onun qardaşı da artıq Qarabağdadır. Qarabağın əvəzi heyətindədir. Düzdür, son oyunda oynamayıb. Qarabağ 2 komandasında 1-ci divizyonda. Daniel Romero da artıq Bakıya gəlib və qardaşı ilə birgə yaşayır Azərbaycanda. İçəridə Almeyda. Abdullah Zubir. Almeyda. Bədavi Hüseynov. Faysal Rəras solcantı top gözüydü. Xaymə Üstadovla topu bıraxmış. Tamayış arasında ki, onun arxada heç kim yox idi orada. Maqayi ümid edir ki, orada olar, amma o yox idi. Şafiq Tigruca, Julio Cesar Rodriguez. Topu qaytarmaq istəyirdi komanda yoldaşına, alınma. Zubir, Almeyda. Almeydan sağcına ötürməsi dəqiqə olmur və top meydandan çıxır. Və bir qədər əvvəlki epizodun təkrarını izləyirik. Bəli, top boş idi, topu dəyişdirdilər, ona görə də Rəşad Sadıqov topu meydana çıxartdı. İndi isə zirə hücum qurur Cavid Hüseynov, Cavid Hüseynov onun ötürməsi, amma hara. Artıq bu oyun başlarına Cavid Hüseynovın səhv etməmsə 3-cü top ikisidir. Asmir Begoviç qapıdan zərbə ilə topu oynadı, axir etməyə hazırlaşır. Bu isə oyunda vurulan yeganə qolun təkrarıdır, Maqayegeyə. Abdullah Zubir'in ötürməsindən sonra Boyan Zogovic'in qorudu, qapıya yol tapdı. Cavid Hüseynov və
Bəxtiyar Həsənlizadə. Tigruca irəli ötürdü topu. Julio Cesar Rodriguez, Tigruca. Tellur Mütəllimov. Tellur yerlə, amma dəqiqə alınmır ötürmə. Yenə Tellurda top. Tellur yerə yıxıldı. Oynama olar, qayda bozulmayıb İsmail İbrahimli. Yaşad Sadıq. Və qara topu Asmir Begoviçə tərəf ötürür. Magaygi hava mübarizəsində qalib ayrıldı. Amma buna baxmayaraq top. Zirənin futbolçularına keçir. Şəfiq Tigruca. Tellur Mütəllimov. Tellur Zirədə əsas heyət edəmək olar ki, düşmür çox vaxt. Meydan sonradan daxil olur və bu maçda da məcburiyyətdən onu oyuna bıraxdı Samir Abbasov. Milos Bakraç zədələnərək meydanı tərk etdi. Artıq 17-ci dəqiqədə. Cavid indi sol cana yaxşı ötürmə verir Tellur Mütəllimov. Burada qayda bozulur. Bədavi Hüseynovun bir sarı vərəqəsi var. Ona yerdə ehtiyatlı oyulmalıdır. Julio Cesar Rodriguez də mübarizədə qaydanı pozdu. Qurban Qurbanov səhv etmirəmsə 4-cü hakimə öz etirazı bildirir ki, topu oynamışdı. Bədavi Hüseynov Səbu Bayramov ekranlarınıza gəlirdi. Təkrar izləmək maraqlı olar da həmin episodda. Baxaq, görək. Əslində, mübahisəli epizoddur. Rav Caparov oyunu saxladı və Şəfiq Tigruca topu ona daxil edir. Rafael Mərrəmli cəlb meydançası tərəfi onu ötürməsi, amma zirədə heç kim topa yiyələnə bilmir. İsmail İbrahimli topladı. İsmail irəliyə doğru vurdu topu, lakin orada Ağdam klubun futbolçularından heç kim yox idi. Cavid Hüseynov. Papazoğlu. Tigruca. Tigruca yaxşı oynadı. Başını qaldırıb baxdı. Sağ canda Rafael Mərrəmlini gördü. Rafael topu önünə atır. İrəliyə bilər Rafael Mərrəmli. Geri oynayır Cavid Hüseynov. Tellur Mütəllimov. Tellurun qapıya zərbəsi top. Az fərqlə qapıdan. Az fərqlə demək olmaz herhalde top qapıdan. Aral keçir desə, daha düzgün olar. Zirənin ən təhlükəli hücumlarından biri idi bu maçda. Asmir Begoviç idi. Qapıdan zərbə ilə topu ona daxil edəcək. Bir daha episodun təkrarını izlədik. Tellurun zərbəsi, amma top qapıdan aral keçdi. Qaraqarayev. Oynama olar, hakim davam işarəsi verir. Tellur sağcağlı oynadı. Rafael Mərrəmli topu qəbul edir. Elvin Cəmalov. Tigruca. Julio Cesar Rodriguez. Əla ötürmə Tellur istiqamətdə bədavi. Hücumun qarşısını kəsir, amma Cavid Hüseynovla davam edir. Zirənin hücumu Rafael Mərrəmli topladı. Onun ötürməsi qapı qarşısına. Və orada qayda bozulmuşdur. Tellur, Abbas Hüseynovla mübarizədə qaydanı pozdu. Baxırıq təkrara, Rafael Mərrəmlinin ötürməsi cəl meydançasına bəl vurdu. Topa çata bilmədi Tellur və Abbas Hüseynovın ayağına vurdu. Begoviç topu ona daxil edir. Birbaşa topu. Meydan rəqibə aid səsdən vurdu. Tellur, Cəmalov, Cavid Hüseynov. Sol cinaha ötürmə. Julio Cesar Rodriguez istiqamətinə. Julio Cesar topu qapı qarşısına ötürür. Qaraqarayev. Burada topa yiyələndi Almeyda. Magaegi. Və yaxşı gördü. Abdullah Zubiri. Zubir sürət yığmağa başlayır. Zubir
Faysal arası gəlir. Zubir elə ki topu nəzarət edir. Almeyda azacıq dəqiq alınmadı, daha doğrusu dəqiq alınmışdı sadəcə. Alvaro Puera topu uzaqlaşdırdı. Zubir zərbə vurmağa imkan axtıra. Abdullah Zubir, Almeyda, Raras. Almeyda geri ötürmə. Qaraqarayev və burada indi top yox, meydana çıxmadı. Almeyda çatdı topa. Rəşad Sarıb Bədavi Hüseynov tərəfə ötürmə vermişdi az qala. Xulio Sezar Rodriguez topu ondan oğurlayacaq. İndi isə Begoviç inamsız oynayır. Cavit Hüseynov Tigruca Ziran futbolçuları topu ələ keçirirlər. Tigruca iki nəfərin arasından çıxmaq istəyirdi və qayda pozulur. Ram Cavvarov bildirir ki, Tigruca'ya qarşı qayda pozuntusu var idi. Oyun 30-cu dəqiqəsində cərimə zərbəsi meydan sahibləri yerinə yetirəcəklər. Baxırıq Tənkara, Rəşad Bədavi ötürdü topu. Burada isə Begoviç inamsız oynayır və topu Kirveni hara ötürdü. Elvin Məmmədov topu komandasına qazandırmışdı. Tigruca və Bəxtiyar Həsənlizadə var topun arxasında. Begoviç iki futbolçunun dayanmasını istəyir. Canlı səhətdə 3-cü oyuncu da gəldi. Bu Maqay Geyedir. Görək birbaşa qapıya zərbə olacaq mı? Tigruca deyəsən birbaşa qapıya zərbə olmaq istəyir. Yoxsa Bəxtiyar Həsənlizadə, hər halda Rav Cabbarovan fitil səsləndi. Tigrucanın ötürməsi. Rafael Məhrəmli topun dalınca qaçmadı. Tigruca isə ona işarə edir ki, önəyə getmədi topu. Arxasınca komanda yoldaşı. Ev tapşırıq idi təbii ki, əslində bu, amma görünür Rafael Məhrəmli həmin ev tapşırığı zamanı evdə olmayıb. Aspir Begoviç qapıdan zərbə ilə topu ona daxil etməyə hazırlaşır. Almeyda Rəşad Sadıqov, Abbas Sajantı topu qəbul etdi. Orada pressingi var Zirən futbolçularının. Bədavi və topu çıxarmada çətinlik çəkir. Zirən Qarabağ Cavit Hüseynov topu orada ilə keçirmişdi. Out, yaxıddan meydan sahibləri topu ona daxil edəcək. Bu cür pressing olan kimi fikir verir sizə. Qarabağ topu çıxarmada çətinlik çəkir. Qulya Sezar qapı qarşısına ötürmə, amma orada Rəşad Sadıqov topu cərmə idancasından çıxartdı. Maqayegi topu Xaymə Romero'ya qaytardı. Xaymə Romero sağ canta sürət yığır. Xaymə Romero artıq Elvin Cəmalov onun qarşısındadır. Abdullah Zubir sol canta boşdur. Xaymə Romero, amma burada Cəmalov əl oynadı, topu oynadı. Sonra qədər əl çəkmədi İspanyalı futbolçudan və Cəmalov topu komandasına qazandıra bildi. Amma indi topu itirir Maqayegi ilə mübarizədə Zirən oyuncusu Rafael Məhrəmli. Elvin Məmmədov geri ötürmə verir. Bəxtiyar Həsənlizadə. Papazoğlu. İndi Qarabağlı Avropa Ligasında eyni qrupda mübarizə aparan Apoel-də oynayıb vaxtıkən Yunan futbolçu Anastasios Papazoğlu və Qara Qarayev zədələnir. Amma mübarizəsində Julio Cesar Rodriguez Qaraqarayevə qarşı sərt oynadı. Ağa qaldırır Qarana Julio Cesar Rodriguez və biz təkrar izləyirik. Sanki dirsəyi ilə başa azacıq zərbə var idi, amma bu da qəsdlənilmiş hərəkət deyildi. Yəni, hava mübarizəsində olur bu cür hallar. Ona görə qarada başa düşdü Julio Cesar Rodriguez-i. Abbas Hüseynov gövdəsi ilə rəqibin qarşısını kəsməyə çalışır və Julio Cesar Rodriguez bu dəfə qaydanı pozaraq topu komandasına qazandırdı.
baxaq təkrara. Abasenov indi ayağa qalxdı və Rauf Çaparov bilir ki, topu oyuna tez daxil etmək lazımdır. Bu isə Samir Abbasovdur. Həmişə kimi texniki zonadan artıq kənara da çıxıb. Arada bir təbii ki, dördüncü hakim onun yadına salır. Qurban Qurbanov təmkinli, sakin şəkildə. Samir Abbasov isə yenə də emosional formada oyunu izləyir. Zirənin baş məşqçisi. Zirənin məqsədi bu il Avroliqaya vəsiqə verən yerlərdən birinə sahib olmalıdır və görək buna nail ola biləcəyimi Samir Abbasovun komandası. Tigru Cam. Camalov. Və Qarabağ futbolçuları topu ələ keçirilir. Abdullah Zubir topladı. Zubir. Camalovdan seyir olur Zubir. Sağ cana ötürmə verdi. Xəmər Omerov. Yox, güdürədi burada Xəmər Omerov, amma bununla belə. Top Qarabağ futbolçularında qaldı. Abbas geri oynuyor. Bədavi Hüseynov. Rəşad Sadıq. Meydan mərkəzi keçdi Rəşad al meydan. Faysal Araraz. Və artıq Rafael Mərəmli topa daha tez çatır və topu irəli vurdu, amma buna baxmayaraq top meydana çıxmışdı. Yaxətən Qarabağ futbolçuları topu oyuna daxil etməlidir. Rafael Mərəmli topu uzaqlaşdırarkən topu artıq meydanı tərk etmişdi. Maqaya geyir. Maqayı geyədə bir vaxtlar İngiltərədə olub, İngiltərə Premier Ligasında Evertonda Asmir Pegoviç kimi onda Dumanlı Alibi onda çıxış etməyi təcrübəsi var. İsmail İbrahimli yaxşı ötürmə verdi. Abbas Hüseynov istiqamətinə Papazoğlu topu meydandan çıxarır. Almeyda. Zubir. Zubir. Almeyda. Reras topu qəbul etdi sol canta. Maqayı geyinin 29 yaşı var və Osmanlı Spordan gəlmişdi bu futbolçu. Qarabağ ötən mövsüm Türkiyə çempionatında aşağı liqada mübarizə apardı. Yəni Super Liqada deyildi və Osmanlı Sporda 25 oyuna 9 qol vurmuşdu Maqayı geyin. Geyin, davanı ilə ötürmə. Amma Papazoğlu topu uzaqlaşdırdı. Cavit Hüseynov gələndə Azərbaycan yadınızda ilk oyunu səfərdə Qarabağın heyətində Apo ilə qarşı keçirdi və kifayət qədər artıq çəkisi olduğu hiss olurdu. Ancaq Qarabağ məşqçiləri Qarabağ tərəfi bildirir ki, Maqayı geyinin potensialına bələddilər və o çəkisini saldıqdan sonra daha ideal formaya düşəcək və daha çox xeyir verəcək Qarabağ. Osmanlı Spordan əvvəlsə o, Adana Sporda oynayıb 3 il və Evertonda 2010-2014-cü illərdə 24 oyun keçirib Maqayı geyə vaxtı ilə bu klubda. Hərçənd ki, Everton onu tez-tez müxtəlif komandalara icariyə verib. Fransa 21 yaşlardan bərit milli komandasında da oynayıb Maqayı geyə. Faysal Reras sol canlı topu qəbul etdi. Reras irəli gedir. Zubir. Abdullah Zubir, Faysal Reras. Reras hələ ki, ötürmə vermək imkan vermirlər ona. Almeyda ilə oynadı.
yerli ötürmə, ancaq Bəxtiyar Həsənizadov ötürmənin qarşısını kəsir, yerdə Qarabağ futbolçuları topu ələ keçirdilər. Almeyda. Tigruca. Almeyda ilə indi Tigruca arasında mübarizə. Tigruca dayandı, pauza verdi. Telur Mütəllimovun sol cahda yaxşı gördü, həmin istiqamət ötürdü topu. Cavid geri oynuyor. Alvaran Puero. Telur və oynamalı olar, qayda pozulmayıb. Qara Qarayev topladı. Qara Qarayev. Rəşad Sadov. Edər Rəşad. Faysal Araraz. Zubir. Artıq 40-cı dəqiqə gedir oyunda. Qarabağ 1-0 üstünlüyü var Xaymə Romero-ya. Maqayı geyib. Xaymə Romero zərbə ögeyə çıxarmaq istəyirdi. Alınmadı müdafiəçilər, imkan vermədilər Cəmalov. Həsənlizadə topu çıxarmağa çalışır. Zirə çətinlik çəkir. Qarabağ sıxıb rəqibi. Meydan zirə hissəsində Cavid Hüseynov və top. Yaxıda kim bilirik ki, Qara Qarayev də meydanı tərk edib, əksən ki, Qara bunlar razı deyil. Tigruca. Julio Cesar Rodriguez, sol cana Tellur, Mütəllibov siqamət ötürmə, Tellur, Abbas Hüseynovu keçdi, Tellur. Julio, Julio Cesar'ın zərbəsi ama top müdafiəçilərdən geri qayıdır. Yaxşı imkanı var idi Zirənin, təhlükəli hücum üçün indi isə Qarabağ buna cavabına uğulacaq. Xaymə Romero cəlb meydançasını daxılır. Xaymə Romero və 2-0. Usta futbolçu belə anda məhz belə zərbə indirməlidir. Hər kəs gözlədi ki, Xaymə Romero topu Maqaya G-yə ötürəcək, amma İspanyalı futbolçu topu uzaq küncə göndərir. Bir qədər də qapçını alladır burada. Boyan Zoqoviç də gözləyirdi ki, top Maqaya G-yə ötürüləcək, amma Xaymə Romero dəqiq zərbə ilə 41-ci dəqiqədə hesabı 2-0 edir. Bir daha baxaq epizodun təkrarına. Bax, burada əl açıldı boş zonaya Xaymə Romero və baxın, artıq burada hər kəs güman edirdi ki, topu Maqaya G-yə ötürəcək və fikir verin. Sol ayağı ilə necə uzaq güncü dəqiq nişan aldı Xaymə Romero. 2-0. Bu Xaymə Romero'nun çəpatı ilk qolu olmalıdır. Bəli, birinci qolu idi Xaymə Romero'nun Azərbaycan çəpatında bu mövsüm. Amma Avroliqada qolları var. Abdullah Zubir, amma Zubir İti küncdə özünə, belə deyək, xası olmayan tərzdə zərbə vurdu. Baxırıq təkrara. Zubir ayağı boşa çıxır və sol ayaqla istənilən kimi zərbə vura bilmədi. Boyan Zoqoviç qapıdan zərbə ilə topu oyuna daxil etdi. Rəşad Sadıqov. Asmir Begoviç. Zubir. Geri ötürmə verdi Begoviç. Bədavi Hüseynov. Abbas Hüseynov və Xaymə Romero solca ötürür topu. Zubir orada siləsilə yaxşı saxladı topu. Faysal Rəras solca açıldı boş zonaya. Faysal Rəras cəlb meydançasındadır. Rəras onu ötürməsi və üçüncü qol. Üçüncü qol və bu qol avto qoldur Anastasios Papazoğlu. Təsadüfə bu futbolçu haqqında danışmadım mən sizə. Bu mövzüm Papazoğlu artıq neçənci dəfədir ki, Zirəni çətin vəziyyətə salır. 43-cü dəqiqə 3-0 olur hesab. Anastasios Papazoğlu'nun avto qolu. Heç cür. Əslində Papazoğlu'nun üstünə atmaq olmaz bütün bu
0-3 hesabı və yaxud da bu uğursuzluğu. Amma Papazoğlu da uyğunlaşa bilməyib komandaya. Açıq-aşkar bu nəzərə çarpır. Ümumiyyətlə, artıq Azərbaycanda belə bir Azərbaycan çempionatının gediş ərzində belə bir ifadə təsir etsəsər ki, Qarabağ bir ayaqla çox rahat şəkildə çempion olacaq. Yəni, əlbəttə tamaşaçılar, 45-ci dəqiqə və oyuna da baxırsınız. Bilmirəm, Qarabağ bugün iki ayaqla oynayır, yoxsa bir ayaqla, amma fakt odur ki, Qarabağ rəqibindən iki baş üstündür. Bir baş yox, iki baş üstündür. Telur Mütəllibov. Asox Neftçinin ümid bəslənir ki, bu mövzum Qarabağ müqavimət göstərsin. Neftçi də elə vəziyyətdədir ki, Keşədən və yaxud da Sumqayıtdan xalla bilmir. Ona görə də Qarabağ deyəsəm, bu mövzumdə rəqabətsiz Azərbaycan çempion olacaq. 45-ci dəqiqə, hələ tələsməyə düzü, 5-ci turdur. Amma fakt ki, gördüyümüz oyunlar bunu bizə belə deməyə əsas verir. Asmir Begoviç qapıdan zərbəli topu oyuna daxil edir. Bosnia Hersegovinalı qol kiper. Bosnia Milli Komandasının baş məşqçisi Robert Prasineçki də onunla bağlı sual verilib və qeyd edib ki, Asmir Begoviç bir neçə aydı ki, oynamırdı. Yəni, oynasa stabil olaraq formada olsa, mən onu milli komandaya çağıra bilərəm. Dediyiniz kimi, son vaxtlar Bosnia Hersegovinada birinci nömrə yığmada İbrahim Şeyçdir, Qarabağın sabiq qapçısı Ərzurum Sporda hazırda çıxış edən İbrahim Şeyç. Bir dəqiqə var olunur birinci hissənin əsas vaxtına. 3-0 Qarabağ öndədir. Qarabağ Avroliqada Sevilla ilə ağır oyundan çıxıb, amma bununla belə yenə də istənilən rəqiblə çox rahat oynayır Azərbaycan çempionatında. Qaraqarayev, Almeyda. Əslində, bu bir tərəfdən də Qarabağın özü üçün pistə, əlbəttə ki, sabah Apoel oyunlar eləcə də alab. Dudelange olsun, Dudelange birinci turda sensasiya imza atdı Apoel-i məqlub etməli Kipirdə. Yəni, həmin oyunlarda Qarabağ üçün də çətin olacaq rəqabət olmayan yerdə. Avroliqada istənilən oyunu göstərmək Qurban Qurbanovın komandası üçün çətin olacaq. Qaraqarayev topu oyuna daxil etdi, Rəşad Sadıqov, Bədav Hüseynov. Xaymer Omer topu bıraktı Magaya geyir. Sağcıda bomboşdu. Abbas Hüseynov orada topu qəbul edir. Abbasın qapı qarşısına ötürməsi. Abdullah Zubir topu saxladı. Zubir. Amma zərbə vurma imkan tapmadı. Və hakim birinci hissənin başa çatdığını bildirir. Belə ilk nəzirədə. İlk yarıdan sonra hesab 3-0. Qarabağ xeyirlədir. Papazoğlu son qolun, belə deyək, avtoqolun müəllif ekranlarınıza gəldi. Və komandalar fasiləyə yollanırlar. İkinci hissədə yenidən görüşəcəyik. Hələlik.
Sonya Norden'i meydana bırakmaya hazırlaşır. Samir Abbasov zirən baş məşqçisi bir qədər sonra Sonya Norden meydana çıxacaq və görək onun oyuna daxil olması zirənin hücum potensialını nə dərəcədə gücləndirmiş olacaq. Bəli, zirənin heyətində dəyişiklik Elvin Məmmədov meydan tərk etdi ilk yarıdan sonra və onun əvəzinə Sonya Norden meydandadır zirə komandasında. Maqay Geyer meydan mərkəzindən ikinci hissəyə başladı. Rəşad Sadov ilk yarı haqqında nə demək olar? Yalnız onu əlavə etmək olar ki, Qarabağ bir başda yox, hətta iki baş rəqibdən üstün idi. Qarabağ meydanda istədiyini edirdi. Və görək fasilədən sonra oyun necə keçəcək? Əlbəttə ki, Qarabağın futbolçularının ustalıq səviyyəsi, onların potensialı zirədən qat-qat üstündür və bu oyunun gedişində özünə açıq aşikar göstərir. Cavid Hüseynov, Tigr Hoca uzun ötürmək ilə doğru Sonya Norden istiqamətinə, amma Abbas Hüseynov demək olar ki, onun başından götürdü topu. Qaydalar çərçivəsində də etdi bunu və qayda pozulmamışdı. Tigr Hoca top ələ keçirir. Tigr Hoca cərməkdancasına daxılır. Tigr Hoca geri ötürmə. Xulio Sezar və Begoviç. Asmir Begoviç. Mükəmməl seyv edir Begoviç. Çox qüvvətli zərbəkdir və əla çıxardı topu. Gəlin, baxaq. 13 metrdən təxminə qapıya doğru zərbə. Və Begoviç Azərbaycanın oyun praktikası topamaq üçün gəlib. Qışa qədər müqavilə bağlayıb. Azərbaycan çempionatında əlbəttə ki, çox az-az bu cür epizodlar olur ki, Asmir Begoviç oyun təcrübəsi toplaya bilsin. Daha çox Avroliqada Avroliqa onun işinə gələcək bu baxımdan. Qapı qarşısında daha bir ötürmə, amma Bəxtiyar Əsənlizadənin başına zərbəsi dəqiqə alınmır. Top qapıdan üstündən keçir. Bir daha zirənin hücumun təkarını üzüldü. Çox yaxşı çıxartdı topu burada Asmir Begoviç və həm zərbə qüvvətliydi, həm də məsafə çox yaxın idi. Amma buna baxmayaraq Begoviç bu işin ötəsindən gələ bildi. Julio Cesar Rodriguez Begoviçin qapısına yolu tapa bilmədi və indi Asmir Begoviç qapıdan zərbə ilə topu oyuna daxil edəcək. Xaymə Romero Bəxtiyar Əsənlizadə topu geriyə göndərir. Telur Mütəllimov Yaxıd hakimin bayrağı havadaydı, ancaq baş hakim buna fikir vermədi. Çünki top Qarabağ futbolçularında da ona yerdə oyunu saxlamır. Qara Qarayev, Rav Cabbarovdur oyunun baş hakimi. İndi o yaxıd hakimi işarə etdi ki, görürdüm. Abbas Hüseynov sağ canatı topa yiyələndi. Xaymə Romero və qayda pozuntusu, sərt oynayır burada Bəxtiyar Əsənlizadə. Sumqayıtda da Samir Abbasovun rəhbərliyi altında oynayırdı Bəxtiyar və oradan gəldi zirəyə. Bədav Hüseynov, Rəşad Sadov, Almeyda. Elən Bədav Hüseynov, Qara Qarayev topladı. Sağcana ötürmə, Bas Hüseynov, sağcana topu qəbul edir, Qara Qarayev. Abdullah Zübir İsmail İbrahimli İsmail sol canta komanda yoldaşını yaxşı gördü, həmin istiqamətdə ötürmə verdi. Qara Qarayev Abbas topu qəbul edir. Xaymə Romero ilə oynadı. Yenidən qara topladı. Almeyda Qarabağ addım addım yaxınlaşır zirəncər meydançısına tərəf. Zübir Faysal Rəras ilə oynadı. Rəras ötürməsi yerlə qapı qarşısına. Papazoğlu topu zorlaşdırır. Təkər zərbə amma top qapına xeyl üstündən keçir. Xaymə Romero qapıya zərbə vurur amma zərbə dəqiq alınmır.
Bir daha epizodun tekrarına bakırıq. Papazoğlu yine de uğursuz şekilde topu uzaklaştırmıştı. Banzogovic test topu oynadı, akletti. Cavit Seynav top bitirilir. Almeydi topu Kamalas'la kazandırdı. Bu da sehf etmemse Cavit'in artık oyunda dördüncü top ikisidir. Bedavi topu Almeyda götürür. Magaygi'ye oyundan kenar vaziyette. Bitten sonra topa zərb edilmişti. Yankı takımı bayrağını artık havaya kaldırmıştı. Sonny Norden. Zigruca. Bəxtiyar Əsənlizadə topladı. Camalov topu geri götürür. Qapçısı Boyan Zogovic istiqamətdən. Bugün Orxan Sadıqlı ehtiyatdadır digər qapçı və Boyan Zogovic şans verib. Zirən baş məşqçisi. Taylor Sağcanda topu saxlaya bilmir. Ahati vəziyyətdə və Samir Abbasov başını kəliklə tutdu. Üzünü çevirdi. Tırgızonov'a oturdu. Bakın, bu kadra dikkatle bakın, çok maralı kadrı. Taylor'un topu itirmesinden sonra baş verdi bütün bunlar. Yani topu saklayabilmem aslında sonra daha doğrusu. Tigru hocam. Qarabağ bugün qələbə qazansa, yani böyük ehtimalla belə də olacaq, her şey buna doğru gedir. Qarabağ xallarının sayını 15-ə çatdıracaq və 5 oyundan sonra 100% nəticə ilə liderliyini davam etdirəcək. Azərbaycan çempionatında kim olurdu ki, Qarabağ Avropa Liqası turnirində çıxış edər ki, Azərbaycan çempionatında xalq kilər olacaq Qurban Qurbanovun komandasına. Adətən ötən mövsümlərdə belə hallar baş verirdi. Amma şurasından ki, bu çempionatda yəni komandaların səviyyəsi o qədər aşağı düşüb ki, Qarabağa çox müqavimət göstərə bilən belə yoxdur. Əvvəllər biz Qəbələ-Qarabağ duellərini izləyirdik. Qəbələ-Əhli Avropa Liqası qrup mərhələsində çıxış edərkən Roman Qriqayçukun baş məşqçisi olduğu vaxtda sonralar bir müddət, yəni ötən mövsüm belə deyək, Neftçi Yası az çox Qarabağ müqavimət göstərməyə çalışır, amma bu çempionatda, yəni bunların heç biri baş vermir. Sonny Norden ötürməsi qapı qarşısına almayıda. Topucar meydançasından çıxarır Camalov. Elvin Camalov, Alvar Ampuerov, Ampuerov və Abbas Hüseynov. Ötürmənin qarşısını kəsdi. Jaime Romero. Qara. 50 oyun var idi. Top Şəfiq Tigrucan əlinə dəymişdi. Bir daha episodun təkrarını izləyirik. Bəli, burada Şəfiq Tigrucan əlinə dəydi top və Asmir Begoviç sərbəst-sərbə ilə topu oynadı, haqq edir. Ayağı ilə topu Jaime Romero istiqamətdən vurdu və top kimlə meydanı tərk edir? Yankı da kimi bildirir ki, meydan sahibləri topu oynadı, haqq etməlidir. Alvar Ampuero altıçını yerinə yetirdi. Camalov. Telur Mütəllimov. Geri ötürmə və Zogovic topu irəli vurur. Eşad Sadıqov topu saxladı. Bedavi ilə oynayır. Və bir qədər sonra Qarabağ heyətində dəyişiklik olacaq. Maksim Medvedev meydana çıxmağa hazırlaşır. Adam klubunda Abbas Hüseynov. Abbas Hüseynov və yerə yıxılır, amma Rav Cabbarov davam işarəsi verdi. Sonny Norden. Camalov topu Julio Cesar Rodriguez istiqamətə ötürdü. Taylor Mütəllimov. Taylorun ötürməsi Julio Cesar'a. Julio Cesar geridə bir qədər Camalov var, amma Julio Cesar ona doğru ötürmə verə bilmir Taylorun. Zərbəsi isə alınmır. Tigruca, Sonny Norde, o da topu özünə irəli buraxmışdı və bədavi təhlükəni sovuşdurdu. Və Qarabağ heyətində dəyişiklik olacaq. Bədavi Hüseynov əvəzləyir.
Qurban Qurbanov, ona vəzdə Maksim Medvedev meydana daxil olur. Ağdam klubunda. Ehtiyatda Qarabağda Maksimdən başqa Dankintana da var, Michel ehtiyatdadır. Ailton, Simeon Slavchev, Wagner da Silva, üçüncü qapçı Şahrutin Məhəmməd Əliyev və gənc futbolçular da var orada. Musa Qurbanlı olsun, Toral Bayramov, Nihat Tamazov, Hacılı, yəni bir çox futbolçular var. Bir qədər əvvəlki epizodun təkrarı, bəli, Taylor Mütəllibov, bax, burada topu saxlaya bilmədi, bu isə Samir Abbasovun reaksiyası idi. Hələ bundan əvvəl də Samir Abbasov, yəni reaksiyası ümumiyyətlə dəhşətli idi həmin epizoda. Yəni, kifayət qədər əsas heyətdə oyunçuları ehtiyatda var hazırda, yəni gənclər elə mən demirəm Qarabağ komandasında. Almeyda, orada Ravcan Barov Almeyda mani oldu və demək olar ki, zirənin dayaq yarı müdafiəçisi kimi oynadı Ravcan Barov. Hakimlər üçün əsas məsələlərdən biri də düzgün mövqə seçimidir. Julio Cesar Rodriguez sanki top uğruna mübarizədə Almeydanın üstünə zərbə indirmişdi, amma hakim zirənin xeyrinə gəlmə zərbəsi təyin etdi. İndi biz Almeyda yerdədir, hələ də ayağa qalxmayıb, üzünü tutub həmin epizodun təkrarını izləyəcəyik və görək ki, nə baş vermişdi burada. Almeyda, Julio Cesar Rodriguez ona yaxınlaşaraq üzr istəyir Almeydadan. Və baxaq, budur. Bəli, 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 bəli. Bu ən azı sarı vərəqəli epizod. Rav Cabbarov bunu görmədi, az sonra isə zirənin xeyrinə cəlmə zərbəsi təyin etdi. Cəlmə zərbəsi meydan sahibləri yerinə yetirir. Topun arxasında Şafiq Tigruca var. 57-ci dəqiqə edir oyunda. 3 futbolçu dayanıb. Canlı sətdə Begoviç bir qədər canlı sətin sol tərəfə keçməsini istədi. Cavid Hüseynov da gəldi topun arxasına. Hakim Efti səslənir. Cavidin ötürməsi gəl meydançı istiqamətinə. Abbas Hüseynov topu meydandan çıxarır. Sonya Norde. Köncə aktivən topu oynadı, haqlıdır Cavid. Top istəyirdi, amma yox, Sonya topu ona ötürə bilmədi. Sonya'nın gəl meydança istiqamətdə ötürməsi Begoviç belə toplarda. Aslı çox rahat şəkildə topu çıxışda götürür Asmir Begoviç. Sonya Norde oynama olar, qayda pozulmayıb. Xaymer Oberodon topu aldı Sonya Norde. Cavid Hüseynov sağ cana doğru ötürmə. Rafael Məhrəmli orada topu qəbul edir. Julio Cesar. Julio Cesar və büdrədi, yıxıldı, topu itirdi. Növbəti turda Qarabağ öz meydanda Sumqayıtı qəbul edəcək. Topik Bəhrəmovda Respublika stadionunda olacaq həmin oyun. Zirə isə növbəti tur Keşlənin qonağı olacaq və zirə qeyd etdim ki, bu dəfə öz oyunu Bayılda keçirəcək. Asko Arena da zirə bu mövsüm demək olar ki, ev oyunlarını ayrı-ayrı stadionlarda keçirir. Asko Arena da hazırda təmir işləri olacaq, yəni zirə öz oyunlarını orada keçirə bilmir. Dalga arenada oynamışdı bir müddət, Baxcəldə öz oyununu keçirib və növbəti oyunu Keşləməz zirəyə qarşı Bayılda keçirəcək. Yeri gəmişəb bu oyunu izləyənlər arasında zirənin, Keşlənin məşqisi Vadar Nuriyev də var idi, o da öz gələcək rəqiblərinə baxırdı. Sonya Norden ötürməsi, top Xaymə Romero'dan geri qayıtdı. İsmail İbrahimli, yedək Xaymə, Bəxtiyar Əsənlizadə topu meydandan çıxarır. Maksim Medvedev. Ricardo Almeyda Maksimlə Rəşad Sadıqov hazırda müdafiənin mərkəzində oynadılar. Bədavi meydanı tərk etdikdən sonra Abbas Hüseynov müdafiənin sağ canındadır. Solda isə Faysalara rastı. İsmail İbrahimlə Abbas yaxşı açıldı. Boş sonra Abbas Hüseynov. Abbasın ötürməsi qapı qarşısına, amma bir qədər yaxşı alınmadı bu ötürmə. Orada Rafael Məhərəmli top orada mübarizə aparırdı və top Qarabağın futbolçusundan meydanı tərk edir. Faysal Ararastı bu.
Sonya nerede? Paslar arasında 26 yaşı var ve Mövsümün əvvəlində Beziras klubundan geldi Qarabağ. Fransız komandasına Ondan əvvəl Mekelen'de oynayıb Saint-Truiden'de olub Mərakeş milli komandasında 2016-cı ildə bir oyun geçirib Bu futbolçu Almeida Faysal Araraz Topu itirmək üzrə idi orada İtirdi də topu, zirə futbolçuları idi Topa nəzarət edilir, Tigruca topladı və sol cinahda Sonya Nordi Sonya Nordi, qarşısında Pasuyena var Geri oynadı Tigruca, yenidən Nordi, Tigruca Tigruca, yaxşı saxlayır topu özündəli ki Tigrucan qapıya zərbəsi, Begoviç Begoviç İki cəhətdə topu tuta bildi Bir daha episodun təkrarını izləyirik Nordem Tigruca Və top Begoviç'in tərəf gəlir Begoviç rahat şəkildə topa sahib oldu Asmir Begoviç Qüvvətli zərbə ilə topu irəli vurur Papazoğlu Qarabağ istədiyi tempdə oyuna nəzarət edir Baxmayaraq ki iki epizodda Asmir Begoviç Rəqibin qüvvətli zərbələrini qaytara bilib İndi Zubir Mangaya geyi Top meydandan çıxır İkincidən zərbə Yəni iki dəfə demək olar ki Begoviçi narahat ediblər Amma ümumilikdə Birində Tigruca digərində isə Julio Cesar Rodriguez Amma ümumilikdə əlbəttə ki Qarabağ İstədiyi kimi oyuna nəzarət edir və Qarabağ aşkar üstün tərəfdir bu maçda. Qarabağın ssenarisinə uyğun şəkildə oyun davam edir, belə deyək. Oyuna diktə edən tərəf məhz Ağdam klubudur. 200-dən zərbə eləyindir. Qonaqlar topu oyuna daxil edirlər. Qapı qarşısına top ötürülür. Zagovic topu uzaqlaşdırdı. Medvedev. Magaygi başla oynaya bilmədi. Nəsə Magaygi oynayan kənarda vəziyyət var idi, amma birinci hissədə də yadınızda Magaygi'nin çox yaxşı ötürmə verilmişdi, amma başla qapıya zərbəsi heç bir alınmadı. Bilmirəm, əvvəllər də kariyerasında belə olub, Magaygi'nin başla oynaması çox zəif deyə yox. Hər halda bunu menecərlər eləcə də Türkiyə futbolunu yaxından izləyənlər daha yaxşı bilərlər, amma bugünkü maçda Magaygi iki dəfə başla çox uğursuz şəkildə topa zərbə vurur. Astasios Papazoğlu Delor Maxim topladı Yaşat Sadıq Almeyda götürmə verdi Almeyda Almeyda Magay G boşluğunu açdı Zubir də boşdu G topu qaytarırdı Almeyda Almeyda topa nəzarət edir Almeyda ötürməsi sağca İsmail İbrahimli və Orada Alvaro Ampuero qaydan pozmadan təmiz şəkildə topu İsmail İbrahimdən alabildi. Cavit Seynal. Tellor. 64-cü dəyə gedir zirədə. Turun son oyununu izləyirik. Zirə Qarabağ qəbul edir və Qarabağ 3-0 hesablı üstünlüyü var. Sonya Nordi. Amma hara qaçdı Sonya Nordi? Özü də başa düşmədi. Nə etmək istədiyini. Top Sonya Nordi götürülmüşdü. Sonya Nordi isə topdan qaçdı sanki. Cavit Senab Cavit və topu ondan alırlar Tək başına Nəsə etmə əlbəttə ki burada Mümkün deyil idi, çox çətin idi Qara Qarayev Abdullah Zubirin hərəkəti istiqamətdə ötürmə Amma Tellur
Bu ötürmən Qarsın kəsdi. Rafael Məhərəmli yenidən Tellurla oynayır. Camalov. Camalovla Tellur vaxtilə bir yerdə Qəbələdə oynayıblar. Və Tellur Qəbələdən sonra da Zirəyə gəldi. Zirə isə əvəzində Təmkin Xəlilzadəni Qəbələyə göndərdi. Təmkin hazırda Sabahda çıxış edir və milli komandamızda da oynayır. Son oyunda da Xorvatiyanın qapısına vurduğumuz yeganə qol müəllifi məhz Təmkin Xəlilzadədir. Almeyda topadır. Almeyda sağ janta Jaime Romero. Boşda onaya açıldı və Jaime istiqamətdə əla ötürmə. Jaime Romero. Jaime keçdi bir futbolçu. Burada Tellur müdafiədə yaxşı oynayır. Topu komandasına qazandırdı Oliver Ampuero. Sonny Norde. Cavit Senar. Camalov. Şəfiq Tigruca. Norden. Norden ötürməsi. Rafael Məhrəmli və Begoviç. Təkər zərbə olacaqmı? Cavit Senar. Begoviç. Asmir Begoviç. Yenə də əla oynadı. İlk zərbədə Rafael Məhrəmlinin. İlk anda, ilk epizodda Rafael Məhrəmlinin zərbəsini dəf etdi. Və sonra ayağa qalxaraq Cavit Senarın düzü vurdu. Top o qədər qüvvətli deyildi, zərbə o qədər qüvvətli deyildi. Amma bunu belə Begoviç əlbəttə ki, klas qapçıdır, top səviyyəli qapçıdır və bunu hələ Neftçi ilə oyunda sübut etmişdi Begoviç. Budur. Ardıcı Kepsotda komandasını qoluna xilas etdi. Dünə baş verib burada. Qapçab Barov. Açığı mən təkkar qadrlara baxırdı. Bir qədər Asmir Begoviçə bağlı başım qarışmışdı və burada nə baş verdiyini özüm də görmədim hər halda indi. Təkkarı yəqin ki, izləyəcəyik və baxaq görək, Asmir Begoviç, baxaq. Cərmə idançasının içində öydü. Asmir Begoviç axı cərmə idançasından kənarı çıxmamışdı. Bir daha, əgər imkan varsa, hələri ki, onsa Rav Cabbar canlı səddi qurub. Bir daha baxaq o epizoda, Asmir Begoviç cərmə idançasının içində vurub topu. 6 saniyə ola bilər, bəli, 6 saniyə ola bilər və az sonra imkan olsa baxacaq həmin epizoda və indi sərbəst sərbə ilə Zirəm Qarabağın qapısına yol tapmağa çalışacaq. Bəli, bəli, 100% 6 saniyə söhbəti, çünki bunu hələ Ştuklik Hakimlər Komitəsinin sədri də media nümayəndələri ilə söhbətdə bildirmişdi. Qapıya doğru zərbə və top Qaraqarayevdən geri qayıtdı. Ştuklik qeyd etmişdi ki, Hakimlərə mən tapşırmışam, buna xüsusi nəzarət yetirsinlər, xüsusi diqqət yetirsinlər. Qapçı topu əlində 6 saniyədən artıq saxlayırsa, oyunu saxlasın və cərmə zərbəsi təyin olunsun. Cavit Senar, top cərmə idançasına doğru ötürüldü. Medvedev və İsmail İbrahimli topladı. İsmail İbrahimli. Maksim Medvedev, Rəşad Sadıqov. Çoxlandır hallarda, beynəlxalq oyunlarda da biz bu şahidə oluruq. Demək olar ki, hakimlər 6 saniyə söhbətini qabartmırlar, amma Felix Ştuklik həm media nümayəndələrlə görüşdə bunu qeyd etmişdi 6 saniyə məsələsini, eləcə də klublarla onun görüşü olur hər dəfə mövsümün əvvəlində və həmin görüşlərdə də yəqin ki, bu məsələyə diqqət yetirib Hakimlər Komitəsinin sədri Rəşad Sadıqov oyunda 69-cu dəqiqə gedir. Qarabağ 3-0 hesabı ilə öndədir. Az sonra Qarabağın heyətində növbəti dəyişiklik olacaq. Jaime Romero topladı. Jaime Romero. Zubir. Yenən topu Romero'ya qaytarmaq istəyir. Baş suyunu zərbəsi və qol. Amma yox, yox. Qol hesabı alınmır. Oyundan kənar vəziyyətdə. Oyundan kənar vəziyyət. Abdullah Zubirə deyərək top qapıdan keçdi. Zubir orada offside-dəydi. Ona yerdə qola hesabı alınmadı. Alvaro Ampuero. Jaime Romero-ya top deyərək qapıdan keçdi və yaxıda kimi oyundan kənar vəziyyət qeydə aldı.
Alvaro Puerov. Alvaro əli ki topa nəzarət edir. Onun ötürməsi gəl meydançasından Begoviç. Rahat. Çıxışları çox rahatdır. Tez artıq topu ona daxil edir. Asmir Begoviç qədərədər topu saxlaya bilmədi. Və bir qədər əvvəl Kepsonun təkrarı. Burada Xəbər Ömer oyundan kənar vəziyyətdədir. Offside olmasaydı buna bilyardda Durnoy, belə deyək. Zərbə deyirlər, tam təsadüfən top Xəmər Ömer'ə deyərək qapıya daxil oldu. Qara Qarayev meydan tərk edir Qarabağ komandasının heyətində. Bəli, Qara Qarayev artıq meydana kənardadır. Digər oyuncu meydana daxil ola bilər. Bu acaq acılıdır. Gənc futbolçular artıq şans verməyə başlayır. Qurban Qurbanov acaq acılı. 21 yaşlardan bəyət milli komandamızın üzvü. Abbas Hüseynov yaxətdən topu oyuna daxil edir. Maçın 72-ci dəqiqəsi gedir. Qayda pozulmayıb, oynamaq olar. Maqayı qeyib. Almayda. Zubir solcaqda boşluqdur. Faysal Araras topu qəbul etdi. Rəşad Sadıq. Maksim, Abbas Hüseynov. Acan acılı geri oynadı. Maksim ise topu Asmir Begoviç'e tərəf ötürür. Begoviç Almeyda ile oynadı. Rəşad Sadıq. Zubir. Acan acılı. Xaymer Romero. Xaymə topa nəzər edir İspaniyalı futbolçu, yox. Basarı rastiqamətə dəyək ötürmə verə bilmədi və Tellur bu ötürməyə qarşısını kəsdi. Cavid Hüseynov topladı. Zirək hücuma çıxa biləcəmi? Yox, Cavidin ötürməsi dəyək alınmır. Rəşad Sadıqov. Maksim topu geri göndərdi. Asmir Begoviç. Rəşad Sadıqov. Acaq acılı. Edər Rəşad topu Begoviçə ötürür. Maksim topu qəbul etdi. Acaq acılı sinəsi ilə topu saxlayır. İsmail İbrahimli topu acaq acılıya ötürdü. O isə Xəmər Romero ilə oynadı. Xəmər. Xəmər Romero. Faysal Araras. Acaq acılı. İsmail İbrahimli yenə acaq acılı. Maqayı qeyib. İsmail İbrahimli son canlı oynadı. Faysal Araras. Zubir geri oynuyor. Almeyda. Rəşad Sadıqov. Maksim. İsmail İbrahimli. Sol canta yaxşı gördü Faysal Araras. Abdullah Zubir cərmə meydançasındadır. Zubir qapı qarşısı ötürdü. Oyundan kənar vəziyyət. Oyundan kənar vəziyyət var idi. Yaxıd həkimin bayrağı avadadır. Epizodun təkrarını izləyirik. Bəli, burada Abdullah Zubir. Bəzədənlə futbolçu var.
Magay Geyer zədələnib zirənin qapısının içində. Və biz bir qədər əvvəlki epizodun təkrarını izləyirik. Qolun təkrarı bu daha doğrusu. Əla kombinasiya və sonda top artıq Boyan Zoqoviçin qapısındaydı. Meydandan kənarda indi Magay Geyer tibbi yardım göstərməkdə davam edir. Bu isə Anastasios Papazoğlu'nun avtogoludur. 3-0 hesabı ilə öz meydanında Zirə Qarabağı uduzur. 12-ci dəqiqədə Magay Geyer hesabı açdı. 41-də Jaime Romero fərqləndi və 2 yarının sonlarında Papazoğlu avtogol müəllifi oldu. Camalov, Alvaro Ampuero və top kimdən? Alvaro'dan meydana tökətdi, yox, Jaime Romero'dan top meydanından çıxır. Cavit Senav, Tigruca, Tigruca, elə topu Cavidə qaytarır, Cavit sağca ötürmə verdi Rafael Məhrəmli, oradadır Rafael Məhrəmli, yerlə ötürmə qapı qarşısına ancaq. Acı-acılı topu çıxartdı. Zubir. Zubir və Zubir. Topu özündə saxlaya bildi. Daha doğrusu komandası üçün topu saxlaya bildi və sonda Abbas Hüseynovla oynadı. Begoviç. Faysal Araraz. Yedə Asmir Begoviç. Sonya Norda yox. Maksim Qabalır. Sonya Norda nə? Və topa çatdı, topu meydana çıxmasına imkan vermədi. Qarabağ müdafiəçisi Almeyda. Abbas Hüseynov. Abbas da irəliyə doğru ötürmə. Jaime Romero topladı. Bravo! Və Bəxtiyar Əsənlizadə ekranlarınıza gəlir. Qarabağ rahat şəkildə qələbəsini qazanır. Xalların sayını 15-ə çatdıracaq bu qələbədən sonra Qarabağ və ikinci yerdə olan Səbail 5 xal geri qalar. Qarabağda 10 xalı var Səbail komandasına. Üçüncü yerdə artıq zirədir. 7 xala malikdir. Zirə ilə keçdilər. Üçüncü, dördüncü yerlər bölüşürlər və onlar 7 xal toplayıblar. Yeri gəlmişə növbət turda da məhz keçdə zirəni qəbul edəcək öz meydanında. Cavit Hüseynov. Almeyda. Almeyda. Zubir. Topçar meydan çatısına ötürülür. Papazoğlu topu geri qaytarır. Jaime Romero və Abbas Hüseynov istiqamətə ötürmə. Abbas qapı qarşısına yerlə ötürmə və son anda Boyan Zoqoviç topu tutdu. Magay Geyer. Almeyda və az qala növbət avtoqa ola bilərdi ancaq. Top meydandan çıxır. Alvaro Ampuero. O təhlükəni soğuşdururdu. Baxırıq təkara. Magay Geyer, Almeyda və Alvaro Ampuero. Top meydandan çıxdı. Küzdən zərbə. İsmail İbrahimli güc çatdıran topu oyuna daxil edir. Cəlmə idançasına doğru ötürmə və qapçı topu götürdü. Boyan Zoqoviç o qədər uca boy olmasa da əraldan çıxışda bu dəfə inamlı oynadı. Sani Norda Təllor Mütəllimov. Sağca ötürmə, amma Rafael Məhrəmli topu qəbul edə bilmir.
Maqay Geyev. Təllor, Cavid Seylav. Bəxtiyar Əsənlizadə. Və onu ötürməsi dəyə qalmır. Xaymə Romero top ələ keçirdi. Xaymə Romero, Xaymə və onu yıxır Camalov. Amma yox, hakim bildirir ki, topu oynamışdı Elvin Camalov. Xaymə Romero isə zərərli, bayaq qalxmayıb. Və indi topu meydandan çıxarırlar. Rav Cabbarov onun yanına gedəcək. Görək nə dərəcədə ciddidir Xaymə Romero'nun zədəsi. Baxaq təkara. Burak usta. Bəncə qayda pozuntusu var idi bu episodda. Düzü topa çatmışdı, topu oynamaq istəmişdi Elvin Camalov, amma bununla belə mənə gəlir ki, qayda pozuntusu var idi. Çinin də zədə alıb Xaymə Romero. Və oyunda fasilə yaranıb Qarabağın tipi personalı Xaymə Romero kömək edirlər. Qurban Qurbanov ekranlarınıza gəlir. Müşfiq Seynov Qarabağın məşqçilərdən biri. Yəqin ki, əvəzlənəcək Xaymə Romero. Bəli, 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 həkimlər artıq bildirir ki, dəyişikliyi olmalıdır. Xaymə Romero həkimlərin müşahidi ilə meydanı tərk edir. Dani Quintana yəqin ki, meydana daxil olacaq Qarabağın heyətində. Oyunun 82-ci dəqiqəsi Xaymə Romero meydanı tərk edir. Görək zədəsi nə dərəcədə ciddidir. Yəqin ki, maçdan sonra bu haqda məlumat veriləcək. Çiğninlə zədə aldı Xaymə Romero. Və Dani Quintana oyuna daxil olacaq. Camalov. Papazoğlu. 83-cü dəqiqədə zirədə, zirə Qarabağ qarşılaşmasında. Qarabağ 3-0 hesabı öndədir. Cavid Hüseynov. Cavid Hüseynov tək başına irəli gedir. Cavid Hüseynov və ona topu alırlar. Bax, bu cür tək başına reydlər. Artıq bir neçə və Cavid Hüseynov bu cür reyd edib, amma sonda da topu itirib. Yəni, artıq özü də başa düşməlidir ki, belə reydlərlə nəyəsə nail olmaq mümkün deyil. Təllor mütəllimi. Təllorun ötürməsi cəl meydanca istiqamətdə Sonny Norde və son anda Abbas Hüseynov. Abbas Hüseynov təhlükənin qarşısını aldı. Sonny Norde 84-cü dəqiqədə fərqlənə bilərdi, amma Abbas müdafiədə əla oynayır. İkincidən zərbə ilə topu oyuna daxil edir meydan səhəbləri. Baxırıq episodun təkrarına. Sonny Norde topu qəbul etdi və Abbas demək olar ki, yıxılaraq blok qoydu. Yerdə olarkən topu qaytara bildi Abbas Hüseynov. Cavid Hüseynov indi korneri yerinə yetirir. Ona ötürməsi Papazoğlu. Top qapıda aralı keçdi. Qarabağın heyətində indi dəyişiklik. Xaymə Romero. Toral Bayramov meydana daxil olur. 20 yaşlardan bərit milli komandamızın daha bir üzvü. Gənclər artıq şans verir. Qurban Qurbanov bundan əvvəl də acı-acılı meydana daxil olmuşdu. Yəni artıq oyunun taliyə həll olunub, artıq Qurban Qurbanov da bilir ki, bundan sonra zirə artıq demək olar ki, keçinə də bilməyəcək yaxşı halda. Qollardan birinin əvəzinə çıxacaq, ona görə də gənc futbolçulara oynamağa imkan yaradır. Norde topu qəbul etdi. Tigruca. Acı-acılı. Toral Bayram istiqamətdə ötürmək vermişdi, amma Alvaran Puera yerə yıxılır. Ralf Cabbarov qaydan pozulduğunu bildirdi. Test topu ona daxil edir. Meydan sahibləri Cavid Hüseynov.
Sigruca. Rafael Məhrəmli, amma topla uzun müddət irəliyə bilmədi. Rəşad Sadıq. Rəşad topu itirir. Cavid Hüseynovun qapı qarşısı ötürməsi Medvedev. Topu cərmə meydançasından çıxartdı. Və indi isə Zubir topu Cavid Hüseynovdan alır. Almeyda. Sayın orada. Sigruca. Tellur ama ötürmek geçmir. Ve burada Zubir'in de ötürmesi geçmedi. Sağ çatı Cavid Hüseynov kapı karşısı ötürmesi. Lakin Faysal Raras topu geri kaytardı. Abdullah Zubir. Top hele ki zirə futbolçularında Taylor Sigruca davana ilə topu sağca ötürdü. Qapı qarşısına ötürmə və Julio Cesar Rodriguez qapıya zərbə vura bilmədi. Norde. Taylor. Jamalov. Sigruca zirə maçın sonlarında hücum edən tərəfdir. Heç olmasa qollardan birinə əvəzinə çıxmaq istəyir. 87-ci dəqiqə gedir maçda, amma hələ ki istədiklərinə nail ola bilmir. Samir Abbasov komandası Cavid Hüseynov və qayda pozuntusu. Rəşad Sadıq bildirir ki, o qaydanı pozmamışdı. Amma Rauf Cabbarov oyunu saxladı. Faul qeydə alınır. Və kifayət qədər təhlükəli mövqədən indi cərimə zərbəsinə baxaq təkrara. Digər futbolçu səhv etmirəmsə. Baxaq burada. Qaydan pozan 21 nömrə idi. Rəşad Sadıqov deyildi. Qaydan pozan Hacı Ağacılı idi. Baxın, bax, bu episodda qaydan pozan Hacı Ağacılı idi. Və indi Şəfiq Tigruca yəqin ki, cərimə zərbəsini yerinə yetirəcək. Asmir Begoviç canlı sərtli qurub. Bu bir neçə dəfə rəqibin zərbələrini dəf edib. Bir neçə dəfə əl oynayıb. Asmir Begoviç və görək indi onun reaksiyası necə olacaq. Tigruca qapıya doğru zərbəsi və top qapıdadır. Top qapıdadır Şəfiq Tigruca. Çiçarito kimi Asmir Begoviçi məyus edir. Asmir Begoviç yerindən tərpənə bilmir. Yox, Julio Cesar Rodriguezdir bu. Julio Cesar Rodriguezdir. Hörmətli tamaşaçılar, adı da Tigruca yerinə yetirir və onlar çox bir-birini oxşayırlar. Baxın, ikisindən də yanaşırlar. Üzərinin saqqalı, saç düzümləri. Julio Cesar Rodriguez'in qapıya zərbəsi və yerindən tərpənə bilmir. Asmir Begoviç. Görünür Asmir Begoviç. Cərmə zərbələri zamanı, belə deyək. Problemləri var, hər halda. Çiçəlitonla zərbəsini qaytara bilməmişdi. Sevilə ilə oyunda. İndi də Julio Cesar Rodriguez qol vurdu. Zirənin hücumçusu. 3-1. Standart vəziyyətdən sonra zirə hesab fərqini azaldı. Tigruca. Bir daha qeyd edeyim. Qolun müəllifi Julio Cesar Rodriguez idi. Və bu Julio Cesar Rodriguez'in cari çempionatda ikinci qol olur. Sonya Norde istiqamətdə ötürmə Maksim yerə yıxılır. Abbas Hüseynov Norde onu itələmişdi. İtələmişdi belə hakim adı saxdı. Julio Cesar Rodriguez 4-cü turda Sumqayıtın da qapısına yol tapmışdı. İndi isə cərimə zərbəsi mükəmməli yerinə yetirdi bu futbolçu. Baxaq təkrara Sonya Norde. Bəli, tələdi burada Abbas'ın. Sarıvərəqə Rəşad Sadıqa göstərilir oyunun 90-cı dəqiqəsində. Yəqin ki, hakimə etiraza görə. Rəşad Sadıqa, Rauf Cabbarova mübahisəsi davam edir.
Və Begoviç. Top irəli vurdu. 4 dəqiqə qalıb olunur ikinci hissən. Əsas vaxtına 4 dəqiqə. Almeyda topu ona daxil edəcək. No foul, no foul, bravo. Oyundan kənar vəziyyət. Magaiki offside-daydı. Papazoğlu. Və 91-ci dəqiqə gedir artıq oyunda. 4 dəqiqə qalıb olub ikinci hissəyə. Qarabağ 3-1 hesabı ilə Zirəni məğlub edir səfərdə. Rafael Məhrəmli. Abbasov topu komandasına qazandırdı və bu isə İsmail İbrahimlidir. İsmail İbrahimli sürət yığır. İsmail Richard Almeyda ilə oynadı. Almeyda sol cana ötürdü topu Zubir. Zubir gəl meydançasına axır Zubir. Zubirə zərbə vurma imkan vermədilər Almeyda. Almeyda, Cavid Hüseynov olan topu ala bilmədi. Almeydanın ötürməsi qapı qarşısına. Yenə top Qarabağ futbolçularındadır. Rafael Məhrəmli. Onun ötürməsi və Begoviç yerindədir. Maksim. Yedən Begoviç. Tellor topa nəzarət edir. Zirən futbolçusu Tellor. Rafael Məhrəmli yenidən topu Tellora qaytardı. Tigruca top istəyir. Tellor özü irəliyir. Tellor gəl meydançasına daxil oldu. Tellorun qapı qarşısına ötürməsi dəqiq alınmır. Abbas Hüseynov. Orada Alvaran Puero. Sarı vərəqə göstərilir. Alvaran Puero'ya qaydan pozdu. Abbasla mübarizədə Abbas. O da cədə alır. Rav Cabbarov ekiblərin meydana çıxmasını istəyir. Baxaq təkrarı. Topa çatmırdı burada. Alvaran Puero və rəqibin ayağını oynadı. Rav Cabbarov isə ara gedir. Kiməsə yəqin vərəqi göstərəcək. Zirən texniki zonasına tərəf getirir Rav Cabbarov. Bəli, Samir Abbasova səhv etmək. Yoxsa Seymur Rəhimova. Seymur Rəhimova xəbərdarlıq etdi. Samir Abbasova köməkçisi Seymur Rəhimov. Sumqayt'da da bir geçdiyiblər bu iki məşqisi. Hər ikisi əslən Sumqayt'dandır. Və görüşün baş hakimi Rav Cabbarov ona şifahi xəbərdarlıq etdi. Abbas Hüseynov deyəsən, hər şey qaydasındadır. Oyuna qayda biləcək. Acağa acılı. Acağa topladı. Acağa uzaqdan zərbə, amma top qapıdan aralı keçir. Bəli, Abbas artıq meydandadır. 4 dəqiqə tamam olub. Oyun dayanmışdı. Buna yerdir, Rav Cabbarov bir qədər də. Oyunu davam etdirirdi və indi artıq final fiti səslənir. Zirə öz meydanında Qarabağa 1-3 hesabı ilə məğlub olur. Magaigi 12-ci dəqiqədə hesabı açdı. Xamero Mero 41-ci dəqiqədə hesabı 2-0 etdi. Anastasios Papazoğlu 44-cü dəqiqədə topu uzaqlaşdırmaq istərkən. Avtogol müəllifi oldu və son gol müəllifi artıq görüşün sonlarında Julio Cesar Rodriguez idi onun qolu ilə.
oyunda son nokta golde 3-1 hesabıyla Qarabağ səfərdə Zirəni məğlub etdi. Az sonra efirimizdə müsahibələr olacaq. İlk olaraq Qurban Qurbanov Sivisi Sportun suallarını canlı efirdə cavablandıracaq. Həmkəlim Emin Ağanın suallarına. Bugün demək olar ki, Qarabağ çox rahat şəkildə qələbə qazandı. Vəli, Qurban Qurbanov artıq həmkarıma yaxınlaşır və Asmir Beqoviç də Boyan Zogoviç'in söhbət edərək gedirlər və meydan mərkəzində Asmir Beqoviç'lə selfie çəkdirən uşaqlar da var. Bəli, artıq Qarabağın baş məşqçisi Qurban Qurbanov əmkərimin yanındadır və odur ki, sözü Emin Ağaya verirəm. Təşəkkürlər Elnur, Qurban müəllim qələbə münasibəti ilə sizi təbrik edirik. Ümumiyyətlə, bu cür asan qələbə qazanacağınızı gözləyirdinizmü? İlk hissədə xüsusilə rəqib müqavimət göstərə bilmədiniz sizi? Qələbə bəlkə kənardan asan gəlir, amma futbolçular çox əziyyət çəkir meydanda. Bəli, elə ilk hissədə 1-0-dan sonra bir neçə 100% qol epizodlarımız oldu. Bundan istifadə edə bilmədik, amma get-gedə düşünürəm ki, daha dəqiq oynamağa başladılar və biz vacib qələbə qazandıq. İstər-istəməz, biraz Sevilla ilə oyundan sonra nə qədər biz futbolçular hazırlasaq da biraz psixoloji gərginlik var idi. Amma hər bir halda futbolçular düşünürəm ki, maksimum boyuna hazırlaşdılar və qalib gəlmək üçün çox əziyyət çəkdilər. Bir məqam vardı, xüsusilə o maraqlandırar bu oyuna baxanları. Asmir Beqoviç belə ki, ikinci hissədə yaxşı oynadı, xüsusilə sevləri oldu, yaxşı sevləri oldu. Amma xüsusi bir məqamlar var. Biri cərmə zərbələrindən, Sevilla ilə oyunda da gördük ki, o cərmə zərbələrindən nisbətən çətinlik çəkir. Burada da zərbəni dəf edə bilmədi və bir məqamda 6 saniyədən çox saxladı topu. Buna münasibətiniz necə olardı, belə təcrübəli qapçıdan belə səhv? Yox, səhv deməzdim. Yəni, cərimə zərbələrini məncə daha dəqiq yerinə yetirdilər. Burada Beqoviçin ki, zəif oynadı deyə belə bir şey mən düşünməz idim. Amma 6 saniyədə, vaxta da baxmaq lazımdır. 6 oldu, 7 oldu, 8 oldu. Yəni, normal bir şeydi. Sadəcə, hətta biz oyunlara baxsaq, televizorda bəzən görürük ki, hətta 10 saniyə kimi qapçı saxlayır, bəzən hakim ona daha çox üstünlük verir, amma burada gələ baxda baxaq, amma normal, texniki səhvlərdir, texniki şeylərdir, bunlara bir o qədər önəm vermək düzgün olmaz. Bunu düzgün qərar kimi qəbul edə bilərsiniz mi? Yəni, düzgün qərar görürsünüz mü? Hakimin verdiyi qərarı 6 saniyə. Mən hakimin işində müdaxilə etmirəm. Təşəkkürlər, çox sağ olun. Elnur, sözü sənə ötürürəm. Qarabağın baş məşqçisi Qurban Qurbanov idi bu. Sibisi Sportun suallarını cavablandırdı və xüsusən də Asmir Beqoviçlə bağlı qeyd etdi ki, yəni bu qapçının günahı deyildi. Həqiqətən də cərmə zərbəsini mükəmməl yerinə yetirmişdi. Zirənin futbolçusu Samir Abbasov isə nədənsə gəlmir müsahibə verməyə görünür. Əfar Uyası çox körlanıb. 3-1 hesabı ilə məğlub oldular, amma futbol elə bir şeydir ki, məğlub olduqları oyunda belə baş məşqçi sualları cavablandırmalıdır. Amma yox, Samir Abbasov gəlməyə hazırdır, səhv etmirəmsə. İndi Bəli, Samir Abbasov indi gəlir müsahibə verməyə. Təbii ki, istənilən məlubiyyətə baxmayaraq, baş məşqçi əlbəttə ki, özündə güc taparaq müsahibə verməlidir və indi Samir Abbasov da bu cür məqlub olsa da komandası əlbəttə özündə güc tapır və müsahibə verir. Görək, Zirən baş məşqçisinin oyun sonrası fikirləri necə olacaq? Bəli, artıq Samir Abbasov Eminin yanındadır və buyur, Emin. Samir müəllim, çətin oyun keçdi Qarabağa qarşı oyunda. Bu dəfə də öz oyunu nümayiş etdirə bilmədi Zirə. Ümumiyyətlə, oyun haqqında ümumi təəssüratlarınız necə olardı?
Razılaşa bilmərəm bununla, öz oyunumuzu nümayiş etdirəmədi. Məncə Mamedlərlə yaxşı da oynayırdıq. İstəyimiz bu oyuna sırf qalibiyyət üçün çıxmışdıq. Bir xal üçün də yox, qalibiyyət üçün çıxmışdıq. Əfsuslar olsun ki, müdafiədə elədiyimiz səhvlər biz atakada olanda, hücumda olanda bu vaxta kimi özümüz, yəni bunu şahid olmuşuz ki, rəqib heç vaxt kontratak oynamayan komanda səni əks hücumda tutur və 1-2 və 3-cü qolları vurdu. Buna baxmayaraq, məncə doğrudan da Mamedlərlə, həddindən artıq rəqibdən də yaxşı oynadıq. Bunun üstündə deyansaq, həmin epizodların üstündə daha da yaxşılaşdırsaq, məncə inşallah yaxşı olacaq. Sadəcə mən düşünürəm ki, bu cür oyunlar çox olsa daha yaxşı olar. Amma bu cür oyunları oynamaq üçün bəzi məqamlar doğrudan da bizlərin biraz əl-qolumuzu bağlayır, mişat eləyir, bəzi məcburiyyətlər. Hansı ki, bu cür oyunları oynayanda bütün çıxan 11 nəfər, onları əvəz edən oyunçular hamısı məşqçi istədiyi, sən istədiyin oyunçular olmalıdır. Yəni, bəzi məcburiyyətlər, bu limit söhbətləri, yer söhbətləri, bu biraz doğrudan da mişat eləyir bizə. Özünüz də qeyd etdiniz, epizodlarımız çox oldu. Belə bir düzəliş edim, ikinci hissədə daha çox epizodlar yaxaladınız, daha çox qol epizodları oldu. Digər oyunlarda da fikir vermişik, zirədə belə olur adətən. İlk hissə daha zəif təsir bağışlayır, ikinci hissədə daha yaxşı oyun nümayiş etdirir. Bu nə ilə bağlıdır? Mən bilmirəm nə ilə bağlıdır. Mən siz deyirsiniz, mən indi başlayıram başımda analiz eləmək, bu hansı oyunlardır siz gördüyünüz. Mənim öz turun oyunda da belə olmuşdu. İkinci hissədə daha yaxşı oyun nümayiş etdirmişdiniz və qalib gəlmişdiniz. Bilmirəm valla. Amma yenə də deyirəm, məqsədimiz bu oyuna qalibiyyət üçün çıxmaq idi. Rəqibi bilirik, topla yaxşı oynayır. Ola bilər birinci hissədə daha rəqib bizi məcbur elədi, oturmuşdu qapıda və kontratak əks hücumlarda bəzi epizodlarda yaxalamaq istəyirdi. Qol momentini yadınıza salsanız, bizim momentimiz Rodriguez vura bilmirsən, qapıva gedir, qol olur. Olur belə şeylər futbolda, amma ümumi mən hissələrə bölmək istəmirəm bu oyunu. Ümumi məncə pis təsir bağışlamadıq, oyun olaraq pis təsir bağışlamadıq. Yenə deyirəm, müdafiədə bu cür komandaya qarşı bu cür səhvlər eləsən, axır əvvəli hesab belə olacaq. Bundan da çox ola bilər, amma yenə də deyirəm, bəzi məqamlar var idi ki, oyunda bizi sevindirməyə bilməz. Təşəkkürlər, çox sağ olun. Meydan kənarı müsahibələr bu qədər. Buyur, Elnur, yenidən sözü ötürürəm sənə. Təşəkkür edirəm Emin və Samir Abbasova da təşəkkürlər gəlib müsahibə verdiyi üçün biz isə yavaş-yavaş zirədən canlı yayımızı yekunlaşdırırıq. Bir daha xatladım, Qarabağ zirə üzərində səfərdə 3-1 hesabı ilə qələbə qazandı və bugün Zirək Qarabağ maçında Emin Ağa, eləcə də mən Elnur Məmmətli işlədi. Sağ olun, növbəti oyunlarda görüşmək ümidi ilə.